Facebook'un da çok maraqlıdır. Təzə live şeyi qoşublar. Update elədikləri versiya heç işləmir. Köhnə versiya, update olunmayan versiya çox qəşəng işləyir. Özləri belə şey eləmirlər yəni. Tuzdura bilmirlər ki, nəyi düzgün işləsindən, nəyi yox. Gələk bir də git kodlarını olar şey eləsinlər. İndi təkrar hamıya salamlar. Facebook'dan izleyenler, Zoom'dan izleyenler, izleyebilmeyenler, sonra izleyecek olanlar. İndi deməli bugün 3 tane qonağımız var. Hansı ki sadece bir mövzu üzerinde, daha çok bir mövzu üzerinde danışacak ki ve daha çok mən də qulaq asacağım, onlar danışacaklar. Baxaq görək. Niyetimiz qeybət eləməkdir. Microsoft'un qeybətini eləyəcək daha çox. Deməli, qonaqlarımızı birinci elə sağdan başlayayım. Sərxan müəllimlə başlayayım. Özünü tanıtsın Sərxan müəllim, zəhmət olmasa. Belə deyim, adım Sərxan Baxşəliyev. Özüm Descom şirkətində işləyirəm. Təxminən 2008-ci ildən developer ilə məşğulam. Bir sıra Azərbaycanda bacardığım qədər öz dilimizdə bəzi məqalələr yazıb, öz dilimizdə resursları artırmağa çalışıram. Aktiv olaraq hal-hazırda Bescom şirkətində işləyirəm və hal-hazırda aktiv olaraq dövlət layihələrində qısa şəkildə belə deyim, iştirak edirəm və budur qısa şəkildə. Sərxan, başlayandan .NET üzərinə və ya bu .NET-dən başlamışam, amma hal-hazırda işlədiyim şirkətdə bəzən ola bilir ki, mənə backend-də PHP işi də verə bilirlər, amma sırf əsas ixtisaslaşma artıq C# üzərində, Microsoft məhsulları üzərində gedir. Demək olar ki, artıq yəni bu yeniliyi takip edirəm. Əla, əla. Onda keçək Rəşad müəllimə. Rəşad Novruzdur. Mingəçevirdən salamlayırıq. Salam. Mənim də adım Rəşaddır. Mən belə proqramlaşdırmayla deyəsən məşğul oluram. Çalışıram da. Çalışıram. Mən də Bescom şirkətində işləyirəm. Biz də uşaqlarla ilə mən, Sərxan, Emin, Pərviz daha doğrusu Emin ol. Samız ilə Bescom-un əməkdaşlarıyıq. Mən də harcısı demək olar bir 8 ildə proqramlaşdırmayla məşğul oluram. Mən də C++ dillərindən başlamışam. İndi aktiv olaraq C# üzrə development edirəm. Rəşad, sənin əvvəl keçmişində başlanğıcda C# başlamışsan, abi sən? Yox, C++. Ooo, hard level-dan başlamışsan. Əslində ki, keçmişdə var ki, onsuz məncə yaxşı alınmır. Yəni, C-də yazmayan adama proqramçı demir. Ya, əstəvrlər. O bir yolda oradan məncə keçmək daha yaxşı olar. Əvvəl axır o yola bir yerdən gəlib çıxacaq da bir. Fərqi yoxdur əlbəttə ki, bəli. Yəni şərt deyil ki, buradan başlasın, oradan gəlsin. Əla. Yəni belə deyək də, tam tanımaq üçün necə deyirlər? Bir papağı çıxartmaq lazımdır, bir koftan soyunmaq lazımdır ki, biləsən ki, kimdir. Sinşar belə bir paltarlı formasıdır da, elə bir proqramlaşdırma deyirlər. İndi rahat formasıdır da. Sağ olsun Microsoft ki, deyib ki, siz bacarmazsınız biz sizin üçün asanlaşdıraq, hazır götürün istifadə edin kimi bir şey eləyib də yəqin ki. Pərviz müəllim, sən də eşitək zəhmət olmasa. Axşamınız xeyir olsun əvvələ. Adım Pərviz, soyadım Əminov. Mən də 2013-cü ildən başlamışam proqramlaşdırmaya. Mən elə ən əvvəldən C# başlamışam. Java ilə və C++ ilə, yəni xırda işlər görmüşük, təzə başlayanda alqoritmik bu tipli. Bizdə mən də elə Bescom-un əməkdaşıyam, biz bir yerdə işləyirik, demək olar ki, əməkdaşlarla eyni proyektlərdə də işləmişik, fərqli proyektlərdə də işləyirik. Belə, haradasa, yəni 2013-cü ildən bura mən Windows Forms-la başlamışam. Ondan sonra isə keçmişəm web-ə və API hissələrinə proyektlərin. 2017-18-17-ci ildən, 16-cı ildən hətta başlamışam. Yəni, web proqramlaşdırma və bu API mövzularına. Ona qədərsə ancaq Windows Forms, daha çox backend ağırlıqlı, database ağırlıqlı işlərdə görmüşəm.
sonra kestim. Artıq belə deyim də, backend ağırlıqlı bu database səviyyəsində, yəqin forumdan sıxıldığım üçün kestim, artıq dedim belə də keçən bir şey oldu. İndi başlamadan əvvəl hamıya üçünüzə də bir dənə sual soruşum da. Siz, yəni o əgər mənim istədiyim kimi cavab gəlməsə, canlı yayın bağlayacam. Canlı yayın bağlayacam. Siz belə necə deyirlər? Siz bu front endçilərə proqramçı gözü ilə baxmayanlardansınız. Mən əksinə öz fikrimi belə deyə bilərəm, yoldaşlar icazə verirsə. Front və backend tərəfin hər ikisində yeri gəlində işləyirik. Mən açığı düşünürəm ki, frontun işi backenddən daha çox olur, daha əziyyətlidir. Yəni, mənim front işləyənlərə ayrıca bir hörmətim var. Nə mənada? Yəni, həqiqətən işləri çox olur, onun işləri əziyyətlidir, amma kifayət qədər onlara dəyər vermirlər. Mənim gözümdə, frontçular belə baxanda, front endçilər, daha zəhmət keçdilər bəkçilərdən. Mən bunu deməyəsəm. Özdə front deyəndə çox adam şirkətlərdə də mən görürəm. Elə front deyəndə sırf HTML CSS-i nəzərdə tutur və o, amma bu düzgün deyil. Yəni front bu saat frontda JavaScript texnologiyalarından elə bir yeniliklər gəlib, elə bir şeylər gəlib. Yəni məsəl üçün front bu saat mənim üçün maraqlıdır. Yəni mən oxuyuram, bilirəm, məşğul oluram. Yəni front mənim üçün başqa bir şeydir və çox həqiqətən zəhmət keçdilər, belə deyə bilərəm. Mənim gördüyüm olub. Bir backendçilərdə niyəsə biraz mən azca da olsa tənbəllikmi hiss edirəm deyim. Yoxsa mənə mi elə gəlir? Yoxsa onlar mı özlərini elə göstərirlər? Yəni biz çox işləmişik də amma indi dincəlirik və s. elə bir. Rəşad abi, sənin fikrin nədir frontla bağlı? Mən yaxşı baxmıram başqa olaraq. Boş keçər adamdılar da, yəni belə deyək də, kişidən şey ora bura qoyurlar, üstə hər şey qutardı. Belə deyirlər. Məntiq yox, fikirləşmə yox, düşünmürlər. Gəldi yaz geçsin. Yox, indi zarafat bir, yəni belə deyək də, front-end-i bilmək üçün xüsusi, belə deyək, computer science tələb olunmur. Məsəl üçün, sən CPU-nu, hardware deyək, məsəl üçün, RAM-ın işləmə prinsipindən tutmuş, şəbəkəni bilməsən belə problem yoxdur. Və yaxud da hətta belə deyək də, solid prinsipini tutan bilmirsən, design patternləri bilmirsən, sonra nə deyək, data structure algoritmi bilmirsən, yəni front-end-i bilə bilərsən, yaxşı bir front-endçi ola bilərsən bunları bilmədən. Düzdür, biraz bu design patternlərlə solid prinsiplər biraz arası mübahisəli məsələ ola bilər. Çünki onun JavaScript-də tətbiq eləmək olar, Rəşad, mən belə düşünürəm. Bəli, olunur. Məsələn, tətbiq də olunur, amma belə deyək də, mən gördüyüm proqramçıların, front-endlərin çoxu bu qaydana yazmırlar onsuz da. Bəli. Palas pattern deyir ya. Palas pattern-ə yazılır. Üstünə də gedirlər. Palas pattern-i bir dənə açıqla da zəhmət olmasa. Sənin təsəvvüründə palas pattern nə deməkdir? Gəldi yaz. Fikirləşin. Bir də iki dənə design pattern var, məşhur. Hanslarda olur? Hans, kitabda olanlar yoxsa kitabda olmayanlar? O, kitabda olmayanlar. Custom pattern mə. Ən çox istifadə olunandır. Ən çox istifadə olunan real design pattern-lərdir. Uşaqlar, mən danışmışam bu mövzudə. Bu, indi o bir uşaqlar da danışadı. Mən şirkətdə təzə bir junior proqramçı gəlibdir. Birdən başqa bir seniordan soruşur ki, bir də həvəslidir, adam elə bilir ki, seniorlar dağıdırlar, tökürlər. Da nətər deyim, belə design pattern, design architecture, hər şey dəyişətdir də. Gəl soruşdu ki, bu həvəsdən ki, siz hansı dizayn pattern-lərdən ən çox istifadə edirsiniz? O da belə fikirləşdi ki, ən çox 2 dənəsi istifadə idi. Hansı da öyle? Bir də Həsən Soxtu, bir də Bas Məmməd. İndi o pattern-lər belə şeyləri. Yəni, yox, buyurun. Yəni, belə deyim, front-end həqiqətən, yəni, o da ixtisas tələb edir, yəni ona yönəlmək lazım. Sırf backend-dən front-end-dən indiki biraz belə deyək də, dövrdə paralel aparmaq çox çətindir. Məsələn, istər React-ı, istər Angular-ı öyrənmək üçün, yəni ona xüsusi effort vaxt sərf eləməlisən. Və yaxud da hər hansı bir server-side texnologiyada çox sürətlə inkişaf edir deyək. Sizinlə paralel aparmaq çox çətindir. Real, mənim nəzərim budur ki, full stack imamı bilə bilərsən, burada problem yoxdur. Amma sırf ixtisaslaşmaqdan söhbək edirsən, yəni adam birini seçməlidir. Plus da ki, belə deyim, bizim üçün can qutaran bunlar olar.
Yəni mən indi son bir layihədə baxıram ki, bəkənçilər deyir ki, mən API vermişəm də, yəni orada mənlik başqa bir şey yoxdur. Mən API vermişəm sənə, vermişəm. Geri qalanda o Yani user'dan məlumat düzgün gəlir, gəlmir, nə bilim, nə oldu, olmadı, o mənlik deyil. Yəni o dərd sizindir. Ona Bu görə. API'ların olmasının səbəbi aslında əvvəllər it front-end söhbəti yox idi da, ancaq var idi designer, adamlar bir dənə kaskad düzəldirdi, verirdi, qalanın hamısını biz özümüz yaradırdıq. Tutaq ki, ASP'nin işləyəndə şey, ASP'da formslarla düzəldirdik, MVC çıxandan sonra şey işləmələrlə özümüz düzəldirdik. Açığı yani ben inanmıram ki, nə Rəşadın, nə Sərxanın, elə sizin də yəqin təcrübəniz var, xoşunuza gəlmir front-end-də işləmək. Yani o Məncə biraz bir bak, ziyaret Pərvizin dediğinden ben bir netice çıkardım da. Evveler elə bir ki frontun çörəyini de siz yediniz, bəkin de çörəyini siz yediniz. İndi, Əziyyətin yo, indi frontlar sizin elinizden aldılar front işini. Ben Bir sevinirim çörək ona. kapısı kəsildi. Yok, ben hakikaten sevinirim ki yani bu ayrılıp da artık front-end ayrıdır, back-end ayrıdır. Evvel mesela front-end işlemek, bak bir mesele var idi bayağı söhbətimizde. O template aktarmak söhbəti var idi. O template'i aktar, uygun aktar, kalın kaskadını kur. Sonra orada hem de bir belə de bir problem olurdu ki, biz orada artık View MVC'den danışaq da, View modelleri özümüz yarattığımız için çalışırdık, elə View'da nətər gəldi, elə bir asıntı yola qaçırdıq ki, tək bu iş həll olunsun UI'da. Ama artık UI ile backend ayrı olduğu için backend de biraz daha yaxşı kod yazır. UI da onun yani adamın işi birdir de, yarımçıq değil yani. Hem arkanı hem karşını işlemek mecburiyetinde Yani değil. hərəsinin məsuliyyəti özündə olur da. O da deyir ki, qoy mənim yazdığım yaxşı olsun yani. Yani ideal zaten yoktu. Yani ideal seviyesine en azından yakın bir tərzdə yazaq ki, hem istifadəçiyə rahat olsun, hem şeye, ya da özümə rahat olsun. Ama biz evvel yazanda necə yazırdıq? Bizə rahat olsun, məsəl üçün. Yani heç kim de deyilmez ki, mən özümə əziyyət çəkib, elə ancaq istifadə etsin, ise hele yazım yok. Adam yazmamışdan evvel fikirləşirdi ki, herkes biraz da özümə rahat olsun. Yani orada heç kim oturup JavaScript ile saatlerden aşağıda kodlar falan yazmırdı ki, burada bu animasiyalar olsun, hele olsun, böyle olsun. Yani bu tipleri hamı biraz göz ardı edirdi. Ayrılmağa en azından yaxşı oldu. Mən bu belə fikirdeyim yani. İndi ayrıca məsələn mən elə bu gün bir yarım saat bir saat bir şey var. Bizim UX UI designer var. Onunla bir la yani bir hissəsində danışım. Mənim ağlımda qalıb ki, bu content slider'ları var adicə də. Məsələn məhsulların olduğu. Mənim qocalmışam da. Mənim ağlımda qalan bu mouse'la bunun üstünə gələndə nəsə orada bir dəyişiklik olmalıdır. Ya shadow getməlidir orada, ya nə bilim bir şey oynamalıdır da. Mənim ağlımda elə qalıb. İndi UX'ye deyirəm ki, UX'ye deyirəm. Burada sən dizayn eləməmsən axı bunun üstünə hover olanda nə olacaq? Deyir ki, müəllim, siz ən son trendlərə nə vaxt baxmışsınız? UX deyirəm ki, bilmirəm nə vaxt baxmışsınız. O məsələ yoxdur, deyir ki. Deyirəm, necə yəni yoxdur? Mən görmüşəm ki, nəyin üstünə gəlir, hover eləyəndə bir nəsə dəyişiklik olsun da. Adam mənə 10 dənə məşhur, yəni UX, UI məşhur olan saytlardan göstərdi və mən bugün fərqinə vardım ki, Amazonda, Booking'də və s. artıq o mouse üstünə gətirəndə nəsə dəyişiklik olmur. O kadar sadə ediblər ki. Ondan sonra mən dirəşmişəm ki, yox, nəsə üstünə gələndə nəsə olmalıdır bunun. O da bir Biz elə görmüşük də. Ama onu UX'i gösterenden sonra, yo mənim, sen çok köhnədə qalmışsan. Dedim, çok sağ ol, mənim qocalığımı ya da saldığım için. dizayn. O, onun məsələn bir adı var. Deyir, keep it stupid and simple. O da Yani adamlar romantik. Benim gözümde ama ben o koca kişiler olur. Böyle cafcaflı olsun, ne bileyim berbeze, tullansın, hoppansın. Ben öyle istedim. İndiki teze cavanlar deyir ki, yok. Ne kadar sadə olursa olsun, bir o kadar daha yaxşı olar. Bizim bir defa şeye gedirdik. Fakültele gedirdik, lahiye. Orada bir HR hissəsi var idi, təşkilatı strukturu göstərdi. Müdür özünü öldürürdü ki, şu uşaqlar, biz gidip orada şov göstərməliyik. Yani o öyle bir şeyler olmalı. Orada seçilməliyik. Yani bizim millennial'da hakikaten de ki, yani sen de bile farklı bir şeyler Mesela olmalı. Böyle. aktif bir müştərimiz var. Deyir ki, bir bir e-commerce'de bir yerde deyir ki, mesela bu olanda ben orada kampanya geçireceğim ve orada bir uduş koyacağım. Uduş olanda adamın efekti oldu ki, celer tökülsün.
ulduzdan tökülsün deyir belə göydən. Yani e-commerce sayesinde ulduzdan tökülsün deyir göydən. Yani indi mən indi durup, indi oturup fikirləşirəm ki, mən indi sabahla görüşəcəm. O ulduz məsələsini necə izah eləyəcəm ki, yox da, o yoxdur şey. O ulduz yoxdur. Ulduz tökülmür artık. Şeydə. İndi abilər, birincisində bir giriş elədim. İndi keçək sizin sahəyə, sizin sahəyə. İndi hamımızda ən az bir 5 il background'ınız var da Memlendaf.net'dən. Ən az 5 il background'ınız var. Bu, kısaca bir Azərbaycandakı bu dəqiqə .net'in istifadə yerləri, ondan sonra vəziyyət haqqında bir xırda bir informasiya verə bilərsiniz mi? Həm də bir dənə də zəhmət olmasa bir şey eləyim. Mənə bu eventə gəlmədən əvvəl həm öz tələbələrim soruşdu, həm də bir iki nəfər soruşdu ki, müəllim, mən o tədbirdə iştirak eləsəm, özümü nə qədər cahil hiss eləyəcəm, ona əvvəlcədən deyim, ona görə iştirak eləyək. Ona görə ifadə eləyəndə xahiş edirəm, çox texniki detala getməyin. Mümkün mərtəbə loru dilinə. Mümkün mərtəbə loru dilinə gedək ki, sonra mənə diləşməsinlər tələbələr ki, müəllim, bax, Rəşad müəllim orada o söz dedi, onun mənası nədir? Pərviz müəllim orada bir dənə söz dedi, onun mənası nədir yəni? Yo, biz belə deyək, şeydən qabaq, mitingdən qabaq öz aramızda danışmışdıq. Yəni biz kontingenti nəzərə almışıq da kimlərdir. Əla. Başlanğıc səviyyəsi ona uyğun danışacağıq inşallah ki. Good. Onda abi, sözü mən birinci sözü sizə bıraxıram ki, birinci .net-in Azərbaycandakı vəziyyəti, inkişafı, xoşunuza gəlirmi hal-hazırda .net platformasının Azərbaycandakı tətbiqi, onlarla bağlı bir iki ürək sözlərinizi deyin, ondan sonra davam edə yoxlu mövzulara. İzazəsizlə mən deyərdim bir şükərdə, sonra siz də əlavələriz eləyirsiniz inşallah. Deməli, belə deyək də, birinci .net-dən yox ki, Azərbaycan bazarına baxaq ki, Azərbaycan bazarında development hansı sahələr üzrə gedir? Düzmü? Yəni, bunu biləndən sonra biraz .net-ə də cavab verə biləcəyik də, əslində. Yəni, bugün baxsaq Azərbaycanda, yəni development bir neçə sahəsi var da, düzmü? Məsələn, game development ola bilər, IoT ola bilər, cloud computing ola bilər, hər hansı biznes prosesin avtomatlaşdırılması ola bilər, artificial intelligence, image processing, yəni bunların içərisində deyilir. Yəni bu sahələrə baxanda embedded sistemlər, Azərbaycandakı real bugün development biznes prosesin avtomatlaşdırılması dəsində. Hər hansı bir biznes prosesimiz var, onun elektron versiyasını yazmaq lazımdır. Yəni bu elektron versiya yazmaqdır, yəni hardware, kim desə biraz deyəsən şey açıqdır. Bir dənə Zoom-da istifadə edən zəhmət olmasa hamı mikrofonlarını bağlasın da çox xahiş edirəm. Deməli, yəni bu proyektlər belə deyək də, biznesin avtomatlaşdırılması kimi proyektlər adətən belə deyək də, yəni nə hardware təməllidir, nə embedded sistem təməllidir, nə IoT təməllidir. Sırf bir prosesin belə deyək də, site üzərində əslində realizasiyasıdır. Yəni, saytın yaratmaqdır da, belə demək mümkünsə, ən loru şəkildə. Buna görə də, yəni, bəzi dillər var ki, Azərbaycanda daha çox istifadə olunur bu dillər. Niyə? Çünki bunların tədbiq sahibi, dillər də belə deyək, təbii, dil işi biz normalda 25 mindən çox dili var. Bizim proqramlaşdırma dili var. Yəni, bunların nəyə ehtiyac var? Bunların hərəsinin özün spesifik istifadə mühitləri var. Bizim ki, bunlarda istifadə olunurlar. İndi sırf bu enterprise solution-lar üçün də, yəni proseslərin, belə deyil, biznes prosesinin avtomatlaşdırılması üçün. Belə Azərbaycan üzrə demək, dünya üzrə ən çox, belə deyək, istifadə olunan proqramlaşdırma dilləri Java-dır, bildiyiniz kimi, PHP-dir, bir də C-Sharp-dır. Yəni Windows desktop tərəfini düşünsək, bunların içərisində ən çox istifadə olunan Windows Form-dır. Yəni Windows application-lardır və ya WPF-dir. Orada daha çox istifadə olunurlar. İndi bir də belə deyək də, bu biznes prosesi çox tez yeniləndiyi üçün və yaxud da prosesin özü böyük olduğu üçün proqramlaşdırma dilinə tələblər qoyulur. Məsələn, deyirik ki, biz yeni proqramlaşdırma dillərinə bir tələblərindən bir ki, RAD texnologiyası deyirik. Rapid Application Development. Yəni, sürətli proqram yaratma qabiliyyəti olmalıdır proqramlaşdırma dilinin. Məsələn, biz proqramlaşdırma dillərində görmüşük drag and drop. Sürüşdür, burax məsələsi. O, RAD texnologiyasının əslində bir realizasiyasıdır, düzdür mü? Bu imenovi səbəblərə görə də .NET Azərbaycanda daha çox istifadə olunur. Məsələn, istifadə yönləri desə saradı, mən real özüm işlədiyim şirkətlərdən də misal deyə bilərəm. O, bank sektorlarında var.
Özel şirketlerin demək olar ki, çox böyük hissəsində var. Ki Dövlət hansı sektörü bir var. bəli, dövlət sektorunun istənilən dövlət sektorunda demək olar. Məsəl üçün ödəniş sistemləri ki var. Məsələn, onlarda da .NET istifadə olunur. Yəni qısa demək mümkünsə, demək olar ki, bütün sahələrdə çox az istifadə olunur. Və hətta mən elə bilərdim ki, məsələn, PHP-dən də daha çox, Java-dan da daha çox Azərbaycan bazarından söhbət edirsə. Azərbaycan da SNQ ölkələridir, Türkiyədir. Bunlarda .NET daha çox istifadə olunur. İndi Rəşad, bir də mən burada bir dənə sual soruşum da. İndi burada bunun istifadə deyəndə .NET platformasının istifadəsi, bunun çox istifadə olunmasına səbəb dil olaraq C# dilinin çox istifadəsi mi, yəni ki, uyğunluğudur mu sənin dediyin biznesin avtomatlaşdırılması prosesi, yoxsa .NET platformasının qəşəng bir struktur olmasından mı qaynaqlanır? Hansının təsiri daha çox böyükdür? Mən açıqıb bunu demək, mən öz təsəvvürümdür, bəlkə də ola bilsin ki, siz uşaqlar yanlış deyə bilərlər. Yəni bu hardansa oxuduğum bir şeydir, özümün təsəvvür bilirəm. Baxın, məsələn, qayıtsız bir 10 il əvvələ Azərbaycanda ən çox istifadə olunan dillərdən biri hansı idi? Delphi. Niyə Delphi idi? Çünki Windows mühitində application yaratmaq daha rahat idi orada. Həm də rahat texnologiyasından Bəli, RAD texnologiyasını bəli dəstəklədiyi üçün. Azərbaycanda Windows belə deyək, applicationlar onda yaradılır deyəm çox. Sonra Delphi-yə rəqib kimi C#-dır. Məsələn, sən Java-da elə Windows application o keyfiyyətdə yarada bilməzsən. Bəli. İndi burada application-da biz Windows mühitində işlədiyi üçün C# yazılmağa başladı. Növbəti mühitdə şeylərdəki belə deyək də mərhələlərdə ki, application-lar desktop-dan web səhifələrə ki, daşınıldı, web application-lara daşınıldı. Onsuz da adam C# sintaksis olaraq bildiyi üçün təbii olaraq web dili olaraq yönəldi ASP.X-a. Web form deyirik. Mən Düzdürmü? əlavə eləyəcəm sənin o danışığının üstünə bir nəsən qıtar söhbəti. Aha. Ondan sonra indi web form geridə qaldı, sonra MVC-yə yönəldi. Ondan sonra core çıxdı. Yəni mənim gözlənməm budur. Yəni daha doğrusu mənim fikrim budur ki, əvvəldən gələn bir şeydir ki, proqramçılar onu daşıya-daşıya gəldilər. Ki yeni bir şey öyrənmək yerinə mövcud öyrəndikləri əsasında nələrsə eləyirdilər. Okay. Tamam. Pərviz, Buyurun, tabii. sen muamele edeceksin Nesen. Pərviz, buyur. Sen problem var, sesimde kırılma olsa üzürü sayın. İndi düzeldim. Ha, indi gəlir Pərviz. Güzel, değil mi? Ha, Tam ben yok aslında. tam düzeldim. Yok, ben de düzeldi artık. Şimdi sizde de düzeldi. Ha, okey. Böyle diyeyim de. Bax, mən əvvəlcə başlamışam, Rəşadın bu sözünə qüvvət verəcəm indi mən burada. Mən də öz təcrübəmdən deyəcəm, daha doğrusu. Mən də əvvəl başlamışam ilk növbədə Win Forumdan. Çünki Azərbaycanda belə deyək də, siz istifadə olunan laf şirkətlər olsun, şirkətlərə nəzərdə tutaq, dövlət müəssisələri nəzərdə tutaq, hətta şəxsi istifadə olunan kompüterlərə belə tutaq. Azərbaycanda minimum 75%-dən yuxarı hər kəs Windows istifadə edir. Düzdürmü? Bəli. Yəni, çox az insan Linux istifadə eləyər ki, və yaxud da Mac-dan istifadə eləyər. Yəni, %75-80% bu net olaraq Windows-dur. Yəni, .NET platforması istifadə eləyir hər kəs. Biz də elə proqramlaşdırmaya da .NET-in üzərində başlamışıq. Məsəl üçün, mən özüm başlayanda WinForum-dan başlamışam proqramlaşdırmaya. Bundan sonra da mən web-ə keçmək istəyəndə artıq fikirləşmədim ki, mən keçim Java-nın mı web-ini öyrənim, yoxsa gedim PHP-ni mi öyrənim. Yəni artıq gördüm ki, buradan keçəndə mənim üçün burada ISP var, WebForms var idi ISP-nin. İndi elə çox istifadə olmasa da o vaxtı yəni məşhur idi. Yəni ən azı 7-8 il əvvəl çox istifadə olunurdu. Yəni MVC çıxana qədər. Burada isə mən baxdım ki, WebForms-un WinForum-dan elə bir fərqi yox idi. Eyni sintaksisi yazırsan, eyni drag drop-dur. Sadəcə olaraq sən hər hansı bir button götürürsən, əlavə edirsən, sənin üçün UI yaranır yəni. Edit güclü sənin HTML, CSS bilməyinə də ehtiyac qalmırdı. Ona görə elə onun istifadəsi daha geniş olur. Yəni WinForum-dan WebForum-a keçmək problem deyildi. Bir müddət sonra amma sən biraz inkişaf edəndən sonra bu HTML, CSS-i də öyrənəndən, JavaScript öyrənəndən sonra MVC-yə baxırsan ki, orada mən daha yaxşı özüm üçün istifadə pəncərələri düzəldə bilərəm. UI-yi daha yaxşı düzəldə bilərəm.
Onda artıq sən başlayırsan fikirləşməyə ki, aha, gəl biraz MVC-də yazım və özüm bura özümdən əlavələr eləyim. Çünki web forumsda siz bu əlavələri o qədər də çox eləyə bilmirsiniz, orada məhdudiyyətlər var. Ona görə də yəni Azərbaycanda daha geniş yayılıb bu. Həm öyrənilməsi rahatdır, həm keçidi rahatdır bir versiyadan digər versiyaya. Ona görə mən belə fikirləşirəm ki, bunun əsas səbəblərindən biri də budur. Sərxan, sənin əlavən var mı? Əslində yox. Yəni yoldaşlar da mənim fikrimi deyir. Yəni tamamilə mən razıyam onlardan. Bu mövzu ilə əlaqədar bir dənə də sual soruşum ki, məsələn, indi siz daha bu C# .NET sektorunun içərisindəsiniz də tələblər sizə daha çox gəlir. Hal-hazırda desktop app tələbi ilə web app tələbi arasındakı nisbəti təxmin eləyə bilərsiniz? Məsələn, nə qədər desktop application tələbi gəlir və ya o həm sizin şirkətdə olsun, həm məsələn dövlətdə olsun. Mənim nəzərimdə artıq web belə yavaş-yavaş tarixə qovuşmağa başlayır. Amma desktop application-lara tələb hal-hazırda Azərbaycanda necədir? Yəni sizin gördüyünüz qədərilə. Yəni ən azından bizim şirkətdə hal-hazırda demək olar ki, desktop application tələbi yoxdur, yazılmır. Yox, bir dənəsi var. Bizdə bir layihə var sırf. Yox, ola bilər. Yəni 1 2 ola bilər və yaxud da biz hər hansı bir webdə bir nə isə eləyəndə ola bilər ki, ona görə desktop nə isə eləyə bilərik. Amma sırf deyək ki, məsəl üçün 10 dənə bir tələb gəlirsə, onun 9-u webdirsə, biri desktop ola bilər. Heç ətrafı mən gördüyüm qədərindən artıq desktop demək olar ki, yox olur, yəni tələb olaraq. Məsələn, indi Rəşad dedi ki, bir dənə var. Məsələn, mənə maraqlı ki, o application, desktop application. Niyə desktop? Əvvəldən yazılıb, sonra dəyişdirilməyə, necə deyərlər, resource ehtiyac görülmədiyi üçün mü desktopda qalıb, yoxsa həqiqətən də o application mütləq desktopda işləməli idi? Yoxsa belə layihələr var ki, bəli, mütləq şu desktopda olmalıdır. Yəni, məsələn, orada həm sürət, məsələn, belə deyək, xüsusi kritik yerlər var ki, məsələn, işləyirik image processing-də, computer vision-dan təsəvvür edirik, kamera sistemləri, düzdürmü? Bunun yazmaq üçün sən, belə deyim, browser üzərindən nə qədər ki, kod istifadə edirsə, onun sürətə mənfi təsir edir istər-istəməz. O application-lar desktop layihələrdə yazılır adətən. Mən onu demək istəyirəm ki, Rəşad, üzr istəyirəm, bağışda. Yəni, custom olaraq biz nəsə webdə bu işi görəndə ola bilər ki, sən demir, webdə bu performans olaraq öz mənfi təsirlərini göstərir deyəm, biz desktopa və yaxud da konsola nəsə yönələ bilirik. Amma sırf mən belə görülən müştərdən son vaxtlarda, yəni mənim proqramım desktopda olsun deyə bir tələb gəlmir. Yəni, bu yox kimi bir şeysə. Belədir, yəni, demək istəyirəm, şu kritik nöqtələr var, orada sürət tələbi olunur. Tamam, orada mə desktop application-a seçməli. Okey. Bir də mənim məsələn gördüyüm, məsələn bir neçə dəfə şahid olduğum belə bir şey vardı. Əslində bir mənada özüm səbəbini təxmin eləmişəm. İndi hal-hazırda .NET texnologiyası artıq core texnologiyasına keçib. Yəni core-dan birazdan danışarsınız, amma gördüyümdə belə bir şey var ki, bəzi dövlət müəssisələri ondan sonra özəl müəssisələrdən də bəziləri. Hələ də məsələn deyək ki, Pərvizin bayaq söylədiyi kimi ya web forumda işləyirlər, web forumda. Yəni application-ların ciddi bir application-dır, amma hələ də web forum üzərindədir. Texnologiyası update olunmuyor. Bunun səbəbini nədə görürsünüz siz? İstəyərdim ona yaxşı bir cavab verim. Onun, mən məsəl üçün o tipli bir sistemlərdə işləmişəm, dövlət müəssisəsində bundan əvvəlki iş yerimdə də başqa belə təcrübələrim də olub. Onun başlıca səbəbi Azərbaycanda ümumiyyətlə həm Azərbaycanın həm proqramlaşdırma dünyasında belə bir söhbət var, deyir, işləyirsə əl vurma. Odur yəni. İşləyən koda əl vurma. Yəni, işləyirsə əl vurma yəni. Birinci əsas səbəbi budur, ikinci də resurs məsələsidir ki, onu keçirmək üçün həm mövcud sistemə support dəstək vermək lazımdır, həm də o böyük sistemi keçirmək üçün əlavə resurs lazımdır. Və onu bilən, bacaran adam lazımdır. Həm bunu eləmək üçün, həm gərək o sistemin içində olmuş adam olsun, yəni o sistemi bilən adam olsun ki, keçib həm bir yol, bir tərəfdən bu sistemi yeni bir, tutaq ki, .NET Core-a və yaxud da MVC-yə və yaxud da hər hansı başqa bir texnologiya keçirtsin onu.
Həm də ki, bu köhnəyə də support verə-verə gəlsin. O da biraz alınmır. Yəni, həm dövlət müəssisələrində kadr çatışmazlığı olur əksərən. Çünki dövlət müəssisələrində IT sahəsindən o qədər də yəni, pul ayrılmır. Bizdə məsəl üçün mən bundan əvvəlki işlədiyim yerdə ümumiyyətlə kadr çatışmırdı və kadr götürmürdülər də. Yəni, bir proyekt, mən orada xatırlayıram ki, mənim üzərimdə 5-6 proyekt var. Yəni, bir proyektin üstündə 6 proyekt olmağı, yəni kiçik-kiçik də olsa biraz Yani alınmırdı. Yəni, siz bir günündə 6 proyekt atabilirsiniz. Yəni, biraz efektivliğinden söhbət gedə bilməz de mənzərə. Yəni, bir proyektin bir gündə 6 proyekt açıb işləmək, sən artıq bilmirsən də hara baxarsan, gah açırsan bir forma baxırsan, gah web forma baxırsan, gah VCF-də bir hansısa bir servisə baxırsan, gah girirsən database-də oranı qurdalayırsan ki, görüm harda nə problem var. Yəni, bu tipli iş şəraitində orada yəni inkişafdan söz getmir, yəni alınmır. Amma Pərviz, bir dənə bir əlavə eləyim. Burada tək proqramist tərəfdən baxmayaq, yəqin ki, mənlə razılaşarsınız. Tutaq ki, 5 il bundan əvvəl hər hansı bir proyekt yazılıb, web forumda yazılıb. Tamam, .NET Core gəlib, qərara gəlinib ki, yenisinə keçirək. Ola bilər ki, .NET Core yeni texnologiyadır. Amma bunun analitik tərəfi də var ki, bunun 5 il əvvəl olan bir analitik götürüb bunu dokumentasiyasını yazıb. Tutaq ki, təzəyə keçirmək istəyirik. Təzə bir sənət yoxdur ortada. Köhnə ilə götür bunu yaz, amma fakt ki, 5 il bundan əvvəldən bugünə kimi həmin proyektlərə nə qədər supportlar gəlib, nə qədər inkişaflar gedibdir. Yəni, bu belə çıxır ki, onda proqramist götürüb buna baxmalı, bunu nəzərə almalı. Yəni, bununla da, necə deyim, proqramist kod yazmaqdan başqa başlayır bunun analizinə də. Yenə də yaxşı texnologiya olmasına baxmayaraq, yəni keçirdəcəyimiz texnologiya yaxşı olmasına baxmayaraq, əslində elə bir effektivliyi də olmur ki, köhnənin heç bir fərqi olmur. Yəni köhnədəki məntiqi deyirlər ki, götürün, tutaq ki, bazada bir məntiq yazılıb, götürün onu, yenə təzədən kopyalayın, qoyun ora. Məqsəd odur ki, .NET Core-da işləsin. Yəni bu olsun da .NET Core yeni texnologiya, amma burada heç bir effektivliyi əldə etmək olmaz. Məncə uşaqlar mənə razılaşar. Razıyam. Yəni, onunla da bağlı bir tane sual soruşum. Elə Sərxanın dediyi bir məsələ var. Mən diqqətimi çəkdi. İşin long term, uzun müddətli proyektlərdə o dokumentasiyanın up to date saxlanma məsələsi var. Yəni, hər dəfə təzə future gəlir, təzə əlavələr gəlir. Yəni, buna mənim gördüyüm, yəni bir çox şirkət bunu diqqət eləmir. Yəni, deyək ki, bir tür əlavə edeyim, dokumentasiyasını yazarıq da, yəni vaxtımız əsas işləsin, o Bəli. Yazarıq deyilən... Sonra yazarıq. Artı o demək ki, o yazılmayacaq. Bəli. Və bunu mən çox şirkətdə görmüşəm ki, o sırf dokumentasiya çatışmamazlığı deməyim, yəni yenilənmiş dokumentasiya olmadığı üçün o təzə gələn proqramçı o yükün altına girməkdən imtina edir. Hətta girsə belə, tutaq ki, müəyyən bir nəyəsə görə girə bilir, o dərəcədə effektivlik olmayacaq. Elə gəl single responsibility bura elə ki, tək məsuliyyətli də, bunun işi tək kod yazmaqdır, amma bu başqa işlər də görür. Bu nə dərəcədə yaxşı kod yazıb, yaxşı bir layihə çıxardacaq ortaya. Yəni, bu o dərəcə effektiv bir şey olmayacaq da. Təsəvvür et ki... Əslində, Sərqan, məncə... İndi o bir ölkələri deyə bilmirəm də. Bizim Azərbaycanlı proqramçıların tək müsbət yönü ki, adamlar multifunctionaldır yəni. Universaldırlar yəni. Yəni, həm sys admindirlər, həm necə deyərlər, Cisco-dan gəlsin sənin üçün şəbəkəni qursun, ondan sonra getsin DevOps eləsin, ondan sonra kodu da yazsın, biraz da diləşsə, logonu belə çəkər yəni məncə. Benim onun bir elmi adı var da məlim, her navoy. Yəni ona görə indi mən o Azərbaycanda gördüyüm həqiqətən ciddi proyektlərin öhdəçiliyini götürən proqramçıların hamısında onu görmüşəm yəni. Yəni amma bir şey də əlavə edeyim, mənim üzr istəyirəm. Həqiqətən Pərviz düz deyir. Kadr çatışmamazlığı problemi var. Yəni yoldaşlar gəlir, yeni başlayan və yaxud da müəyyən bir səviyyədə olanlar gəlir. Ta ki C# nəsə yazır və yaxud da webdə nəsə yazır, ASP.NET-də nəsə yazır. Kodu yazır, söhbət ondan gedir. Amma onun işləyiş məntiqini bilmir. Məsəl üçün, gəlir ki, mən front-end developeram, JavaScript-in işləyiş məntiqini, compiler-ı necə işləməyini bilmir. Yəni, bu bildiyi nədir? Button-ı show, hide eləsin. Amma bundan iş olmur axı, bunun işləmə məntiqini bilmək lazım. Deyirəm, cəyin sonunda mən sizdən tövsiyə alacaq.
İndi mən müəllim adamam da sizdən bir iki dənə tövsiyə uğurlayıb onu tətbiq eləməyim lazımdır ki, sonra mən sizə kandidat göndərəndə ki, Sərxan göndərmişəm bir dənə adam bunu müsahibə elə, amma elə olsun ki, müsahibədən sonra mən söyülmüyüm yəni. Tamam. Sənə bunu öyrədən müəllim nə bilim nə deyilməsin. Tamam. Yəni. Ona görə sizdən indidən belə şeylər alacağım ki, necə deyərlər, bir iki dənə tiyo alacağım ki, onda sonradan söylememeyim için, söylememek için indiden ben seni bilim, işimi bilim yani. Elim adam söylemeye niyetini sonra onları blacklist atırıp uşaqlar. Siz gelen de sonra verin yine bilmesinler. Adamın söylemeye niyeti varsa o cevap verici de söyleyecek. Yani o çok söylemese de çok takıl. Ama şimdi böyle diyeyim de bu adeten indi mesela Kora keçmədən əvvəl bir-iki dənə intervyularla əlaqədar bir şey soruşum. Siz indi hamımız yəqin ki, intervyu edirsiniz də, təzə gələn datnetçiləri və ya C-Sharpçıları. İndi frontda, gələn frontları siz müsahibə edirsiniz, yoxsa ancaq... Eləyirəm, eləyirəm, mən eləyirəm. Tərxan baxır o işləri. Mən eləyirəm onda. Front backend eləyirik. Həyatlarından necə küstürsən, Sərxan, onları? Mən həyatlarından küstürürsən deməzdim əslində. Mən sadəcə olaraq dediyim kimi də yazdığı, işlətdiyi texnologiyanın işləyişi mənə maraqlıdır. Ola bilər ki, o mən ona sual vermirəm ki, siz deyək ki, JavaScript-də və yaxud da hansı bir Angular-da, React-da bu button-a necə gizlədirsiniz? Mən ən məsələn, sadə suallardan birini verirəm ki, hər hansı bir metodu işlədəndə digər bir metoddan da cavab gözləyib, o cavaba görə digər bir metodu necə işlədə bilərsiniz? Ən azından çox sadə bir sualdır ki, bunu callback function-lardan, promise-lərdən, ECMAScript 6-da gələn async await məsələlərindən bunu həll eləmək olar. Çox sadə bir sualdır. Adamlar compiler'ın necə işləməyini bilmirlər. Yəni problem budur. Götürüb, bəlkə də o mənə qəşək frontda bir dizayn yığacaqdı, sayt yığacaqdı, heç bir problem yoxdur. Amma mən əminəm ki, sabah bir performansla bağlı və yaxud da nəsə bir qlobal bir problemi ilişəndə o onu anlamayacaqdır. Yəni, mən onların şahidi olmuşam. Çünki JavaScript-in compiler-ı necə işləməyini bu adam bilmir. Yəni, ən azından vardan nedin fərqini bilmir. Və bu belə işlədir, amma fərqini bilmir. O fərqini bilməmək mənə görə yaxşı bir şey deyil. Yəni, belə adamı işə götürməmək, işə götürüb də və ya hər hansı bir şəkildə bunu istifadə eləməyin bir üsulları yoxdur mu sizcə, Sərxan? Məsələn, deyək ki, sənin dediyin, məsələn, çox üzdən öyrənib bu adam, eləmi? Yə, bu adama nə yol göstərmək olar? Demək olar ki, get bunları oxu, gəl, yoxsa gəl sənə bir dənə proyekt verək, o proyektin üstündə özünü inkişaf etdirmi? Hansı məsələn, bizə intervyuya gələn olur, Rəşad da Pərvizlə mənlə razılaşa bilər. Hətta mən bəzən öz adıma deyirəm ki, yəni mən istəyirəm şəxsən ona şans verilsin, çünki əziyyət çəkib və yaxud da hər hansı bir perspektiv görürəm. Yəni, suala tam cavab verməsə də, onun can atmağından, yəni can yandırmağından baxıram ki, nəsə eləmək istəyir. Yəni, o özü, bir həvəs özü böyük bir şeydir. Ən azından mən məsəl üçün, mən deyir, çoxuna demişəm ki, bu mənim Gmail-im və yaxud da Facebook-dakı səhifəm, məqalədən az çox tanıyanlar tanıyır. Götürün, oxuyun, mənə WhatsApp-dan və yaxud da Skype-dan sual verin, mən onu cavablandıracağım. Çünki vaxtı ilə mənə kimsə kömək eləyibsə bu sahədə, mənim də borcumdur kiməsə kömək eləyim. Yəni, mən də istəyirəm ki, müəyyən bir kadrlar ixtisaslaşsın. Ancaq mən bunu deməyimə baxmayaraq yeri gələndə, heç nədə biz yox demişik deyən, indi küsüb ya nədirsə bilmirəm. Söv, belə deyək də, köbür şəkildə başım buraxıb, heç mənə də sual verən olmayıb, yazan olmayıb, soruşan olmayıb. Və yaxud da bir ay sonra hazırlaşıb, bir yazan olmayıb ki, bax, mən yenidən hazırlaşmışam, təzdən gələ bilərəmmi intervyuya? Yəni, mən çatışmamazlığı bəzən tələbələrin özündə görürəm ki, həvəs yoxdur. Baxırlar iş elanlarına, hər hansı bir maddiyyat görürlər orada. O maddiyyata görə oxuyurlar. Başa düşdünüzmü? Yəni, sırf sevərək bu sahəni oxumurlar. Yəni, development sahəsini sevərək yanaşmışsınızsa, məncə bu sahəni bəri başdan buraxam. Yəni, siz... Ama pul da vacib. Yox, pul vacibdir, pul faktoru var. Siz gedə bilərsiniz, müəyyən bir səviyyə kimi müəyyən əmək qabı bilərsiniz. Amma heç vaxt siz yaxşı yəni, developer olmayasınız, yaxşı mütəxəssis olmayasınız. Bundan əmin. Belə deyim də, o pul məsələsi ilə qədər də getdim tutaq ki, pulu da aldım, müəyyən bir məbləği aldım. Bəli. Bu da pulu sənə verəndə, yəni onu elə belə vermirlər ki, burnundan gətirə-gətirə verirlər də. İndi işləyirik bu sahədə. Bax, sən orada bu işi sevmirsən. Yəni, özür istəyirəm.
Yani koyup gidersen de yani bir ifade şeklinde fikir verdiniz. Burnundan getire getire yani o kadar emosyonel dedi ki yaşadığı hiss olunur. O ya indi var. Yani, onu değil de düşünmür ki sabah biz işe gayetiz ya. Evet, onu perpiz her şey. Rahat olma. Bunlar atlar atlar da. Ben açığı Samur müəllim sonda yakin ki kursların ders sistemi barədə müəyyən bir fikirlərimi deyəcəm. Yəni bu tələbələrdə intervyuya gələn yoldaşlarda gördüyüm mənfiləri. Mənim üçün olan odur. Amma bir də məsələn sənin Sərxan dediyin bir məsələdə o məsələ mənim xoşuma gəldi ki, Azərbaycanda mənim indi tələbələrlə çox işləyirəm də mən. Bəli, bilirəm. Əksəriyyətdə belə bir stereotip var ki, təcrübəli proqramçılar, düzdür, mən də bununla çox qarşılaşmışam, həqiqətən çox təcrübəli proqramçılar çox egoistdirlər, çox baltalıyırlar adamı, kəsib atırlar. Amma məsələn, indi məsələn, o stereotipi mənim üçün Sərxan qırdı. Sərxan deyir ki, mən adama WhatsApp nömrəmi verirəm, Skype-ımı verirəm, vermişəm. Mən soruşsun. Amma adam yenə sual soruşmur. Vermir, mən ona neyini, mən istəyirəm ki, yəni dediyim kimi də, vaxtı ilə mən adam axtarırdım ki, mən kiməsə sual verim, ondan o cavabı ala bilim. Hətta belə bir vaxt olub ki, xaricdən kimisə tapmışdım, bizim saatdan gecə 4-də gəlib mənim bir dənə sualıma, başa düşmədiyim bir suala deyək ki, aydınlıq gətirirdim. Mən onun əziyyəti razılaşırdım da, əsas o ki, mən bunu bu sahəni belə deyim, sevirdim. Amma mən bu intervyuya gələn yoldaşlarda və yaxud da öz çevrəmdə yeni başlayan yoldaşlarda bunu görə bilmirəm. Tutaq ki, bir kursu alır, oxuyur, və yaxud da gedib kursa, və yaxud da bir video kurs alıb oxuyub, kursu bitirib. İndi mənə sual verir ki, Sərxan, bəs mən neyiniyim? Nə cür proyekt yazım? Mən naroçla oturub gözləyirəm, 3 gün ona cavab vermirəm. O 3 gün məni gözləyir. 3 gündən sonra mən buna qayıdıb deyirəm ki, sən neyinirsən mənim gözüm? Sən birinci bəla tələbəsən, çıxırsan mühitə, gedirsən məsələn, ən azından bir marketə. Bir coffee house-a gedib bir kofi içirsən. Oradakı steplərin nədir? İçəri girdin reception-a, deyək ki, məsələn, yaxınlaşdın operatora. O neynədir? Səndən istəyən qeydiyyatını götürdü. Sadə bir şey də düzdür. Oturduz, hazır olanda xəbər elədi. 3-4 addımdan olan bir şeydir. Bunu götür, məntiqini qur. Ola bilər kodu pis yazarsan, səhv yazarsan. O heç bir problem yoxdur. Yəni, səhvi görə-görə də düzü düzəltmək lazımdır. Yəni, sən birdən-birə də durub solid prinsipini orada mən, məsələn üçün deyim, tətbiq eləmək, ondan gözləmək düzgün deyil. Bunlar, bəzən tələbələrdə çatışmayan da budur ki, haradasa bu sözə eşidir, solid prinsipi deyək ki, open close. Heç strukturu, yəni bilmir də çox şeydən məlumatı yoxdur. İstəyir ki, yazacağı kodu elə belə yazsın. Amma fakt ki, heç yanaşmasını bilmir, niyə özünü məcbur edir, niyə daha da özünü daha da çətinə salırlar. Və durub mənə gözləyir ki, Sərxan 3 gündən sonra, 5 gündən sonra mənə bir proyekt verəcək, mən də yazacağım. Yəni, belə şeyləri mən öz adıma qəbul edə bilmirəm. Amma səmimi şəkildə deyirəm, sual verə olanda maksimum kömək eləməyə çalışıram. İndi bununla bağlı o əsas mövzularımızı qutaraq, axırda mənim bir 5-6 dənə qəşəng sualım olacaq hamınıza. Yəni, oradan sizdən o qədər şeylər uğurlayacağım xəbərimiz olmadan. Allah. İndi biz o .NET tərəfə qayıtsaq, .NET tərəfə qayıtsaq, Core-un keçmişi neçə ildir? 4 ili, 4 ildən yuxarıdır .NET. 2014-də. 2014-cü ildə. 14-16. Birinci release 2014-də olub. 14, aha. Mən 16 bilirdim. İndi əvvəlki yanaşmasına görə, belə deyək də, biraz Microsoft-un qiymətini eləyək də, yəni nə olsun ki, istifadə edirik texnologiyasını. Niyə əvvəlcədən bu Core texnologiyasına, İndi cavab verənlər, indi Rəşad və ya hansımız cavab versəz, xırdaca bir Core-un normal köhnə versiyalardan fərqini bir loru dilinə izah edərsiniz. Və mənim bir dənə sualım var ki, niyə əvvəlcədə Microsoft bu şəkildə cross-platform bir texnologiyaya və ya bir platforma keçid eləməyi düşünmədi sizə görə? Niyə belə bir son dönəmdə bir keçid eləməyi fikirləşdi? Bir dənə bir balaca bir şey demək istəyirəm. Ondan sonra uşaqlar bir dənə davam edirlər. Uşaq icazəsin, onlar... Buyur, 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 buyur. Bu biraz, bu fikir biraz fərqlidir. Bax, C-Sharp'ın özü dil olaraq teoridən söhbət gedirsə, cross platform, yəni platform independentdir. Platformun asıllığı yoxdur. İndi deyəsiniz necə? Əgər bir dilin output-u, yəni məsələn executable dediyimiz və yaxud DLL dediyimiz output-u. Əgər həmin dilin birbaşa, daha doğrusu environment-ın birbaşa API-ları ilə işləyirsə, məsəl üçün C++-ın özünü götürək. Görürsünüz, C++
Şey için Windows Metis'in ayrı bir extension'ı var. Linux'da ayrıdır. Evet. MacOS'da ayrıdır mesela. Düzdü Mac'de bir ayrıdır. Yani görsün bunun dilin özünün teorik bile desek bu cross platform bu manada değil. Ne manada? Çünkü her SOS'un ayrı bir compliance seçilmelidir. Çünkü normalde dil mesela Windows için götürse Win32 API deyirik de onunla işleyir. Şimdi onun tezi versiyası WinRT dili, Windows Runtime deyir ya. Windows 8'den sonra onunla işleyir. Win32 API'nin yerine. İsteseniz onunla işleyir. Core onunla işleyir. Bile deyir. Windows 8'den sonrasında. Yani özü yaradılanda ortada şey framework deyir ya. .NET framework. C# özü birbaşa Windows 32 API'nin əlaqə qurmadığı üçün siz framework üzerine əlaqə qurmasına görə əslində cross platformdur. Hansı ki Mono layihəsi deyir ya, indiki Xamarin deyir ona. Bəli. O əslində onu eləyirdi. Sən framework'ü ortada götürüb Linux üçün yazası olsan, bu yenə cross platform olur. Şeyin yazdığı nətər misin? Java nətər işləyir? Eyni şeydir də. Java virtual machine deyirik, düzdür mü? Yine Java kodu virtual machine vasitəsilə hansı environment'da, bəli, environment'lara uyğun şeylərlə, API'lərlə işləyir. Yani əvvəlindən bu var idi. O ki, niyə onu davam eləmədilər, nədir? Onu ki, salam danışarıq, uşaqlara mən söz verək. Bunu dedim ki, çünkü bu biraz qarışıq sanır, elə bilər ki, C# belə deyildi əvvəldən, amma yox, əvvəldən teorik olaraq belə yaradılmışdı. Okay. Ümumiyyətlə, mənim istəyirsiniz, əslində mən core texnologiyasının yeniliklərində bunlardan qısa şəkildə mən deməyə çalışaram. Yəni icazə verirsə mən Yəni onu ən azından yeniliklərin nə olduğunu biraz bilsək, yəni səbəblər də yəqin çıxar. Tamam. Bilirsiniz necədir? Bu yeni başlayanlar ümumiyyətlə çox adam core texnologiyasına çıxan yeniliklər deyəndə bəzən məsələn C# 8-də çıxan yeniliklərdən səhv salırlar. Yəni hal-hazırda bu core-un üzərində belə deyək, populyarlaşıb deyən düşünürlər ki, hər hansı bir deyək ki, null reference object söhbəti gəldi. Bu core-da gəldi, yox. Yəni bu core-da gəlmədi. Və yaxud da hal-hazırda deyək ki, switch case expressionlar gətirilibdi C# 8-də. Bunu çox adam core-un yeniliyi kimi başa düşür. Amma əslində bunun core-un yeniliyi ilə dəxli yoxdur. Yəni ümumiyyətlə istərdim .NET Core texnologiyasının yeniliklərindən danışmamışdan əvvəl .NET Core özü nədir? .NET Core-dan .NET Framework arasında hansı fərqlər var? Yəni biz nə zaman .NET Core-dan belə deyim istifadə eləməliyik və plus .NET Core-dan populyarlaşan və yaxud da yeni gələn .NET standart nədir suallarına qısa şəkildə aydınlıq gətirəm. Qeyd olaraq onu da deyim ki, bu suallara əslində cavab verərkən elə bir növ texnologiyanın yeniliklərinə də gəlib toxunmuş olacaq. Amma burada ən əsası bir qeydin nəzərə çatdırmaq istəyirəm ki, ümumiyyətlə tam yeniliklər danışmamışdan əvvəl mən yeni başlayan yoldaşlarda nələri görürəm. Çox vaxt gedirlər dediyim kimi bir video kurs alırlar .NET Core-a aid və yaxud da gedirlər kursa orada .NET Core-u öyrənirlər. Ancaq bəyək sadaladığım sualların fərqinə varmadan, yəni kör təbii olaraq başlayıb kodlayırlar. Amma bilmirlər ki, ümumiyyətlə .NET Framework nə idi, bu core niyə çıxdı, hal-hazırda bu core-da nə yazırıq. Yəni bu yaxşı bir yanaşma deyil. Əslində bu belə yanaşmayla gələcəkdə, yəni .NET Core öyrənməkdən yox, .NET Core öyrənməkdən yox. Yəni belə tərz yanaşmalarla gələcəkdə düşünürəm ki, yaxşı yəni ixtisasçı ola bilməzlər. Yəni səbəb-nəticə əlaqəsini elə də qurmurlar mənim gördüyüm qədərilə. Bəli, yəni hal-hazırda olan yeniliyə fokuslanırlar. Onun kökünlə maraqlanmırlar, onun işləyişi ilə maraqlanmırlar. Deyək ki, garbage collector-un CLR-ə necə işləməyi ilə bunlar maraqlanmırlar. Elə kursa gedirlər, kursu açırlar, oxuyurlar. Bununla iş olmur. Rəşadla həmişə Rəşad Pərviz işdə bəzən müzakirələr zamanı belə bir Einstein də belə bir misal var. Oradan bir misal çəkir ki, yəni bir oyunu yaxşı oynamaq üçün onun qaydalarını yaxşı bilməlisən ki, yaxşı oynayasan. Yəni, yoxsa yaxşı bilməsən, sən heç vaxt yaxşı oynaya bilmərsən. Bu da nə deməkdir? Sən yaxşı mütəxəssis ola bilmərsən. Yəni, qısa şəkildə .NET Core nədir desək, yəni, qeyri-adi bir şey yoxdur. Həmən .NET Framework-ın open source kodlu platform, yəni platform bağımsız, cross platform olan bir versiyasıdır ki, burada da bu saat son dövrlərdə ən çox səs gətirən nə oldu? .NET Core-un platform olmasıdır ki, Linux və ya da Macintosh üzərində artıq işlədə bilərik.
Amma mən yenə deyirəm, yeni başlayan tələbələrin bunlarla başlarını yormalarını istəməzdim. Lap qeyd olaraq təcrübəmdən də onu deyə bilərəm ki, uşaqlar bəlkə də mənlə razılaşar. Nə qədər desək ki, .NET Core hal-hazırda klass platformda və Linux-da və yaxud da Macintosh-da problemsiz şəkildə işləyir. Bu elə deyil. Nəyə görə elə deyil? Bunu əsaslandıra bilərəm. Tutaq ki, hər hansı bir proyekt yazırıq, orada istifadə elədiyimiz hər hansı bir library var ki, nə olsun ki, .NET Core klass platformunda, amma orada istifadə elədiyimiz hər hansı bir kitabxana hal-hazırda fərqli platformaları dəstəkləmir. Yəni, burada da belə çıxır ki, yəni 100% hələ bu məsələ klass platform səviyyəsində deyil. Yəni, mən bunu çatdırmaq istəyirəm. Stabilləşmə hələ tam getməyib də yəni. Yox, yox, stabilləşmə tam. Yəni .NET Core özü ola bilər, amma mən proyektimin içində yazdığım kitabxanalar hal-hazırda fərqli platformaları dəstəkləmir. Bəli, bəli, üçüncü, bəli. 4 partlı library-lər hamısı tutaq ki, .NET Core versiyası yoxdur. Bəli, bəli. .NET versiyası yoxdur ki, biz onun götürürük. .NET standartda yoxdur ki, onu istifadə edək. Aha, bəli. Prosta qısa izah belə verə bilərəm ki, ümumiyyətlə .NET Core-dan .NET Framework arasındakı fərqlərə belə qısa şəkildə deyim ki, bildiyimiz .NET Framework özü standart bir platform idi. Əvvəl bunun üzərində necə proyektlərimiz yazırdıq, Windows-da məcbur olduq ki, Windows-da bunu publish eləyək, işlədək. Bundan sonra burada əsas başqa cürlə belə bir izah gətirim ki, .NET Framework-də bir proyekti yazarkən biz Framework Library, Class Library adı deyilən bir framework-dən istifadə edirik. Bu da nə edirdi? Bütün modulları, bütün komponentləri belə deyim, öz içərisində saxlayırdı. Və biz proqram yazarkən bizə lazım oldu, olmadı .NET Framework bunu belə deyim, yükləyirdi. Bu da nə oldu? Bizim yazdığımız proyektləri performans olaraq yeri gələndə geri salırdı. Bundan sonra nə oldu? Microsoft .NET Core-u gətirdi. .NET Core da gətirə .NET standartı gətirdi və .NET Core həmən .NET standart üzərində işləyirdi. Burada da fərq nə idi ki, artıq dediyim kimi .NET standartda bizə lazım olan modullar, proyekti yazarkən bizə lazım olan modullar run olub işlədilirdi. Yəni mənasız yerə bizim yazdığımız proyektin performans olaraq yormurdu. İkinci yeri gələndə ən böyük üstünlüklərindən biri də mənə görə budur ki, .NET Core-dan yazdığımız hər hansı bir proyekti bir cloud-a deyək ki, deploy eləyəndə, publish eləmək istəyəndə elə .NET standartın bu özəlliyi sayəsində də, yəni lazımsız şeyləri istifadə eləmədiyimiz üçün yeri gələn cloud-larda bizim maliyyə xərcindən də qismən azad edilir. Amma mən dediyim kimi də hər nəsə yeni çıxdısa biz onu mütləq istifadə eləməliyik mi? Tez biz bunu yəni istifadə eləməliyik. Bu anlayışlardan məncə biraz uzaq olmaq lazımdır. Hər yeni çıxan o demək deyil ki, yaxşıdır. O demək də deyil ki, pisdir. Sadəcə olaraq zaman yeri gələndə, yəni yeni yaranan texnologiyadan istifadə eləmək lazımdır. Yəni, məsələn, mən bir gün bir proyekt yazası olsam, deyərik ki, o proyektdə klass platform nəzərə alınmalıdır, belə deyim. Ümumiyyətlə, mikroservis strukturunda mən bir proyekt yazmalıyam və yaxud da yazdığım bu proyekt Docker üzərində, Docker container üzərində ayağa qalxmalıdır və yaxud da eyni sistemin içindən mən fərqli net versiyalarından istifadə eləməliyəmsə, əlbəttə ki, mən böyük məmnuniyyətlə .NET Core-dan yəni, tərcih edərəm və ondan istifadə edərəm. Amma yeni çıxıb deyə tez mən bunu götürüm, bunu istifadə edim, o mənə görə düzgün yanaşma deyil. Sonda da məsəl üçün... Bir dənə bir sual soruşam, Sərxan, elə aha, bu dəqiqə ki, sizin yazdığınız proyektlərdən faiz dərəcəsi ilə ayırsaz, neçə faizi .NET Core-dan, yəni sıfırdan başlamışsınız .NET Core-dan işləmək? Belə deyim də, bayaq bundan əvvəlki, bayaq ki, müzakirəmiz vardı ki, köhnə proyektlərin .NET Core-a keçirilməsi... Yox, buna hələ ki, nail olmamışıq, amma bildiyim qədərinlə yeni bir proyekt gələndə artıq biz onu yeni konvensionlara uyğun .NET Core və yaxud da başqa nə lazımsa onlar üzərində deyək ki, .NET Core, RepTMQ və s. texnologiyalardan istifadə edir. Artıq yəni yeniliklərdən yazıram. Amma hal-hazırda dediyimiz kimi köhnə texnologiyalar yeniyə keçirilməsi barəsində müzakirələr gedir, amma hələ ki ona nail olmamışıq. Yəni inşallah ki olaraq. Belə inşallah. Okey. Başqa bu məsələdə deyə başqa əlavə edəcəyiniz nəsə varmı şeylərlə bağlı? Rəşad və ya Əslində bunun davamını da belə gətirmək istəyərdim ki, uşaqlar yoldaşlar deyə bilər ki, bəs onda Core yarananda bu .NET standart nə idi? Yəni bu niyə çıxdı Microsoft bunu nəyə görə çıxartdı ortaya? Əvvəl bilmirəm çoxumuz rastlaşmışıq. .NET Framework-dan müəyyən bir proyekt yazıb istifadə edəndə müxtəlif library-dən istifadə edəndə bəzən o versiyonlama problemləri çıxardırdı bizim üçün.
Bundan sonra nə oldu? Deyək ki, .NET Core yarandı. .NET Core-da da bu problemlər təkrarlanmağa başladı. Microsoft nə edədi? Nəticədə .NET standartı gətirdi. Və bu .NET standartı biz əslində belə də baxa bilərik. .NET Framework və .NET Core arasında körpü kimi də belə baxa bilərik ki, ortaq modulları .NET standartda cəmlədi və nəticədə nə oldu? Yəni bizə lazım olan kodu .NET modulu .NET standartdan çağırıb sadəcə olaraq işlədirik. Yəni lazımsız şeyləri yükləmir və bu da versiyonlama problemlərinə gətirib çıxartmır. Yəni .NET özü əslində backend tərəfində belə deyim də iCollection və SystemIO-dan istifadə edir ki və buna görə də versiyonlama problemlərinə gətirib çıxartmır. Amma araşdırdığım qədərindən və oxuduqlarım qədərindən .NET Core 5-də artıq bu .NET Framework, .NET standart söhbətləri yığışdırılacaq və nəticədə bir framework yaradılacaq və .NET standart, .NET Framework belə anlayışlar olmayacaq. Ümumi bir modul kimi bir şey yaradılacaq. Yəni belə nəzərdə tutulubdur. Rəşad, sənin fikirlər almaq istərdim bu şeylə bağlı, .NET Core o sualla bağlı ki, necə oldu ki, bu keçid mərhələsi, yəni son 2016 dediniz, siz 2014 yoxsa 2016? 2014 deməliyim, səhvləmirəmsə ilk, belə deyək, çıxış tarixidir, amma 2016 yəqin ki, release olubdur ki. Hətta bilmirəm, Rəşad, bunu bilirdiniz, bilmirdiniz, oxuyanda mən rast gəlmişdim ki, Samsung özü də .NET Core-a support verir. Mənə çox maraqlı gəldi məsələ. Hə, xəbərim var ondan. Layihədə iştirak edir. Mən də əlavə eləmək istəyirəm, .NET Core-u nəyə görə istifadə eləmək. Bu, əgər bizdən tələb olunursa ki, bu Sərxanın da sözünə qüvvət, proyektdə bu proyekt daha iri ölçülüdür və müxtəlif platformlarda istifadə olunmalıdır. Burada sürət də daha çox bizə vacib rol oynayırsa, biz onda... Səbəblər, səbəblər olmalıdır, belə deyək. .NET Core-un da strukturundan, şey, belə deyim də, daha... Necə deyim, mikroservis məntiqinə daha yaxındır, yəni orada sən əgər kod yazdın, mikroservis məntiqində yazmaq daha rahatdır. Sən onu, məsəl üçün, aparıb proyekti Docker container üzərində qaldıra bilərsən. Biz, məsəl üçün, bunu bir test eləmişik və Eləmişik. Müqayisədə Docker üzərində qalxmış bir proyektin necə sürətli işləməsini biz şahid olduk. Çox sürətli və çox rahatdır. Mən durub ilkdə nastroykalardan, settinglərdən oynamıram. Çox rahat, çox sadə Docker container üzərində qaldıra. Həm də daş, istədiyin hər yerə proyekti daşıya bilərsən. Tutaq ki, .NET-də sən məcbursan aparıb kompüterə .NET yazmağa 100%. Yəni, yazmasan sənin proyektin orada işləməz. Amma .NET Core-da proyekti publisherədən istəsən, bir papkanın içində sənin hər şeyin var yəni. Və yaxud da sən onu aparıb bir Docker-də bir paket kimi saxlaya bilərsən, paketin içində artıq .NET Core-un da özündə atasın. Bir şey soruşum. Core-un o sən dedin, nə bəli, sürətli işləməsinin səbəbi. O, məsələn, köhnə şeydə, məsələn, köhnə .NET-də deyək, o, lazımsız kitabxanalardan danışdı Sərxan ki. Evet, da, .NET Framework. Lazımsız lazımsız deyəndə bizə lazım olmayan. İstifadə olmayan. Lazımsız deməyək, istifadə olmayan. Mənim proyektimdə o lazım deyil, amma .NET Framework onu qaldırır bəlkəndə. Və sırf həmin proyektdə tutaq ki, bizə lazım deyil ki, sən onu ifadə edəsən. Bəzi elə bir kitabxanalar var ki, .NET üzərində məcburi gəlir. Yəni, onu sən istəsən də istəməsən də o var. Amma sən .NET Core-da onlar ləğv olunub və o API-ların çoxu da daşınıb .NET standartının üzərinə ləğv olunub. Yəni, sən istəsən artıq həmin API-lara birbaşa .NET standart üzərindən şey, ulaşa bilirsin. Bir şey soruşum indi. Yəni, Rəşad da hansınız cavab versəz. Yəni, bunun bir yanaşması belə bir şey ola bilərmi ki, artıq Microsoft gördü ki, open source məntiqi ilə şey deyə bilmir, rəqabət apara bilmir. Bəli. Yəni, bir mənədə məcbur mu oldu bu qərarı almağa? Mənə elə gəlir sanki. Əslində, bazarda mövqeyini itirməmək və developer əhatəsini genişlətmək üçün daha çox Microsoft texnologiyasından istifadə edən developerlər qazanmaq üçün. Yəni, məqsəd budur burada. Bu şeydən sonra, bu indi hamımız 2016-dan əvvəl kod yazmışsınız da, yəqin ki, hamımızda. Orada, məsələn, bu .NET Core-dan sonra, məsələn, deyək ki, əvvəllər başqa platformada kod yazan, məsələn ki, Java-da, nə bilim, PHP-də, Python-da, hər neysə də, kod yazan insanların sırf .NET Core-dan sonra C-Sharp-a və ya .NET Core-a yönəldiyini heç görmüşsünüzmü? Və ya onda yönəlmə necədir?
Məsələn, deyək ki, bəzi insanlar müəyyən olur da, məsələn, bəzi developer müəyyən müddət sonra texnologiya dəyişdirmə qərarına gəlir. Mən belə cavab verərdim, yoldaşlar icazə verirsə açığa. Mənim üçün oradakı koda yanaşma məntiqi maraqlıdır. Ola bilər ki, Java'da sintaksis biraz fərqli ola bilər, PHP-də fərqli ola bilər. Əsas odur ki, mən koda yanaşma məntiqi, addımlarımı bilim. Mən o addımlarımı bilirəmsə, işdə mənə tələb olunacaqsa, mən onu keçib Java'da da yaza bilərəm. Tamam, ola bilər Java'da işləyən mütəxəssis kimi o saat mən performans verməyə göstərməyə bilərəm. Hər müəyyən şeyləri mən araşdıra-araşdıra gedə bilərəm. Amma edə bilərəm. Problem yoxdur. Yəni mən əsas odur ki, mən yazacağım kodun addımlarımı bilim. Mənim üçün sintaksis orada çox önəmli deyil. Yəni PHP-də işləmişəm, gəlin bir gün tələb olsun C#. Əlbəttə ki, mən vaxt veriləndə o heç bir mənim üçün problemi yoxdur. Yox, əsas odur ki, nə sən orada mən soruşmaq istədiyim nə idi, bilirsiniz? Yəni şeydən köhnə single platformdan multi platforma keçəndə .NET Core-da. Bu bir developerlar arasında bu .NET Core-a yəni Microsoft istədiyini əldə edə bildimi? Mən bildiyim qədərinə rəqabət apara bilmirdi ki, sizin dediyiniz məsələdə. Yəni gördü ki, developerlar artıq .NET-dən qaçırlar biraz. Bəli. Yəni dedi ki, o qaçmanın qabağını almaq üçün mən bu texnologiyanı çıxardım ki, əhatə dairəmi genişləndirim, developer Bəli. Dairəmi genişləndirim. Bəli. Ona görə bizdə məncə mən son bir ildə və ya hiss elədiyim qədərilə görəndə ki, məsələn, başqa platform istifadə edənlər, başqa dil istifadə edənlər əvvəllər deyirdilər ki, dırnaq arası baxırdılar ki, mən gedim bunu C# layihəsini, C# yazımmı, C# yazımmı? Buna sual işarəti kimi baxan adamlar artıq .NET Core-dan sonra deyirlər ki, madem multi platformdur, cross platformdur, niyə də burada yazmayım? Yəni elə yanaşmalar görmüş, onu soruşurdum əslində. Mən belə bir şey deyim. Həmişə təzə-təzə öyrənəndə də görürdüm ki, indi Azərbaycanda ən çox istifadə olunan bu PHP web-ə görə istifadə olunur, amma belə Hı. desktop application falan bizim vaxtımızda ən çox bir Java idi, bir də C# da, yəni əsas. Hı. Bizdə həmişə onun davası edir ki, Java belədir, C# belədir, Java elədir, C# belədir. Java da hamı əndə kodudur ki, bu cross platformda hər yerdə mən kodum işləyir falan. Artıq yəni .NET Core-un orada gəldiyi üçün Java-çılar artıq deyə bilmir ki, məsəl üçün Ha bu elədir, belədir, belə mübahisələr. İndi Rəşad əslində bilir. Mən ümumən də belə bir şey var ki, dil fanatizmindən dəhşət acığım gəlir mənim. Yəni belə. Mən də ömür boyu girməmişəm söhbətlərə. Yəni çünki yəni Sərxan əslində bayaq bir maraqlı bir şey dedi ki, mənim üçün platformun və ya hansı sintaksin əhəmiyyəti yoxdur. Nəticə önəmlidir. Yəni mən bunu hansında yazıram və ya mənim üçün fərqi yoxdur. Mən bunu Java-da yazıram. Addımlarımı bilim. Yəni onun üçün ona görə şeyləri soruşdum. Bunu dedim. İndi bir dənə də əslində son şeyləm bir suallarımdan birini önə çəkəcəm də. Azərbaycanda məsələn, Azərbaycanda bu developer tərəfində sizin gördüyünüzdə, .NET tərəfində də olsa, Azərbaycandakı tələblərlə, işə götürülənə tələblərlə, xüsusilə bu koordinan və s. Ondan xaricdəki tələblər arasında az çox, yəni Rəşaddan bilirəm ki, yəni biraz xarici intervyu şeyləri olub və ya ən azından bir balaca demin. Oradan təcrübəsi olub ki, ən azından oradakı intervyuların gedişatı ilə, bizdəki intervyuların gedişatı arasında fərq var bildiyim qədərilə. Yəni, developer alanında onlar nə tələb edir, biz nə tələb edirik? Yəni, bu məsələ, məncə bizim şirkətlər olaraq, şirkət strukturu olaraq və şirkətə işə qəbul prosesində əhəmiyyətli bir məsələdir. Yəni, o fərqi anlamaq. Məsələn, mən bilirəm ki, xaricdəki bir developerın intervyusu ilə Azərbaycandakı bir developerın intervyusu arasında çox fərqlər var. Burada bir dənə qeyd gətirəm icazənizə Samir müəllim. Baxır xaricdə hara? Xaric dediyimiz onu düz dedim. Baxır xaricdə hara? Açığı deyim də, yəni elə Azərbaycandan kənar xaric sayılırsa mən deyim ki, mən düz vurmadım. İntervyu verdiyim şirkətlər olub. Daxil olub getmədiklərim də olub, kəsildiklərim də olub. Sadəcə olaraq yəni mən dediyim kimi də baxır şirkətlərə. Yox, əslində belə deyim də, biraz oturaqlaşmış, yəni sənin dediyində mən səhv şey elədim ki,
necə deyirlər, hər Azərbaycan sərhədin çölündəki sərhəddən Qazaxdan 50 kilometr o tərəfi xaric deyil lə yəni. Yəni onu hesablayırsa o xaric deyil. Yəni mənim əslində demək istədiyim odur ki, müəyyən bir struktura olan şirkətlər var. Hansı ki bu adamlar developer-a tək şey olaraq kod yazıb necə də production-a nəsə göndərən adam olaraq yox, bir məhsul istehsal edən adam olaraq, həm onun öyrənməsinə dəstək olan bir çox şirkət var. Mənim şeylədiyim ki, yəni mənim ciddi şirkət dediyim odur ki, həm developer-ı işinə şey verir, dəstək olur. Yəni həm onun maddi təminatını düzgün təmin edir, bir də ki onun inkişafına ciddi yanaşır. Yəni şirkət öz developer-ının inkişaf elətdirilməsinə, onun özünün inkişaf elətdirilməsinə dəstək verir. Yəni Azərbaycanda nə qədər şirkət buna dəstək verir, onu deyə bilmərəm, çünki heç kimin nə günahını ala bilərəm, nə də başqa bir şeyin. Amma xaricdə hansı ki müəyyən şirkətlər var ki, mənim haqqında məlumat aldığım, məsələn, deyək ki, EPAM-dan bilirəm ki, orada işləyən uşaqlardan bilirəm ki. Bəli, var, yoldaşlarım var. Adamların demək olar ki, development-dan paralel adamların learning-i, öyrənməsi də o şirkət üçün eyni dərəcədə əhəmiyyət kəsb edir. Özünü inkişaf elətdirməsi. Hətta sən development-ın yaxşıdırsa, əgər öyrənmə tempini tutdura bilmirsənsə, sən EPAM-da qala bilmirsən uzun müddət. Yəni, ona görə bu tipli şirkətlərdəki tələblərlə, bizim şirkətlərdəki tələblər arasında nə qədər fərq var? Məsələn, adam bizdə, deyək ki, Rəşad üçün və ya sənin üçün və ya Pərviz üçün intervyu alanda bu adamın öyrənməyə meyilliliyi, necə deyərlər, və deyək ki, adam öyrənməyə meyillidir. Şirkət olaraq, sizdən, Bestcomp-u demirəm, Azərbaycan şirkətləri nə qədər dəstək olurlar developerın öyrənməsinə? Buyur, Rəşad. Biz siz nə tərdir? Məsələ budur ki, bunun bir mənalı cavabı yoxdur. Yəni, mən istəyirəm konkret belədir. Yəni, budur deyə bilmirəm onu. Birincisi, intervyu edən şirkətdən şirkətə dəyişir. Hətta şirkət daxilində kim intervyu edir? Məsələ üçün belə deyək də. Orada mən baxdım, Ələkbər Heydərov bir dənə sualım var Mirti Sərxana. Bu məsələ ilə bağlı və haradasa buna yaxın bir sualdır, belə deyək də. Belə deyim də, Ələkbər, məsələ budur ki, sənin sözündə haq var. Məsələn, intervyularda elə şeylər olur ki, məsələn, mən özümə də deyirəm ki, məsəl üçün, komanda yoldaşımıza ki, bu, o mərhələnin sualı deyil. Məsələn, adam junior səviyyəsində gəlibdə, amma verdiyimiz sual, belə deyək ki, juniorun biləcəyi sual deyil. Amma belə bir məsələ var. Hansı ki, bir mərhələyə qədər o nəzəri biliklərdir. Bu, səndən praktika tələb eləmir. Sadəcə ciddi oxumaq tələb eləyir. Yəni, bizim biraz gələn juniorlarda bu problem var ki, hər hansı bir kursdan çıxıb gəlibdir, həmin tələbə müəllimlər tərəfindənmi və yaxud bilmirəm tələbələr tərəfindən biraz əl üstündə elə bir saxlanılır. Çox elə bilir ki, dəyişəndir. Mən tələbəmi əlbəttə əl üstündə saxlayacaq. O prosto siz artıq qaz verir köpərsiz. Bizə birbaşa dayanmadan girir. Bilirsiniz mi? Yoldaş sual verib ki, junior gəlir, qəlir sual, çaşdırıcı sual. Yəni, açığı bizdə və bizim yoldaşlarda əgər o gəlirsə, onun CV-si bizdə olur və biz baxırıq ki, bu adam juniordursa, biz ona durub senior sualı vermirik. Yəni, ona necə var, elə yanaşırıq. Amma mən bir şeyə qəbullana bilmirəm ki, əgər bir texnologiyadan istifadə edirsinizsə, o texnologiyanın işləyişini bilməlisiniz. Bunun üçün mənə heç bir səbəb, bəhanə açığı maraqlı olmur. Dediyim kimi, ola bilərsiniz, mənim sualıma tam cavab verməyə bilərsiniz. Amma ən azından cavab frontdan söhbət gedirsə və yaxud da bəkində. Yazdığınız kodun kompaylərə necə işləməyini izah edə bilirsinizsə, demək ki, mənim verdiyim suala bugün cavab verə bilməsəz də, gələcəkdə siz onu öyrənə bilərsiniz. Amma siz bilmədən kodu yazırsınız, nəticədə konsolda çıxır ekrana, amma siz o necə çıxdı, arxada necə render olundu, hansı proseslərdən keçdi, onu bilmirsinizsə, o mənim üçün qəbul olunan bir vəziyyət deyil. Yəni, o məsələdə açıqı mən də Sərxanla razıyam, amma bir az mənim orada belə bir tərəddüdüm var. Yəni, bu da ondan qaynaqlanır ki, background-u tam bilməkdən ötəri. Birincisi, həmin dil üzrə müəyyən bir il, hətta illər deyirəm ki, təzrübə tələb... Demirəm 100%. Amma ən azından da... Yox, ən azı o sözsüz, yəni minimal bilikləri mən də Sərxanla razıyam ki, hansı ki... Minimaldan danışam mən.
Bəli, gələcək biliklərdən asılılığı yoxdur. Yəni bu müstəqil şəkildə öyrənə bilərsən. O ayrı bir mövzudur. Razıyam. Amma yəni bir dilin tam olaraq bilmək məsələsi, yəni biz də Sərxan dediyi kimi, ki məsələ bir sual verir və yaxud çaşdırıcı sual da vermirik. Yəni bizim onsuz da orada belə deyək, şirkətə işçi götürsənsə mənim üçün maraqlı deyil. Onu orada çaşdırım işə götürülməsin. Bəli. Bir şirkət onun pozisiyası juniordur. Yəni onu məndən nə alıb verəcək? Açıqda, yəni məsələ budur. Amma gələn juniorlar biraz fərqli olurlar. Elə bilirlər ki, biz sizə iki bir dənə lap kitab oxumaqdan, iki dənə məqalə oxumaqdan hər şeyi bilirəm. Mən nə qədər, yəni yalan olmasın, birilə ərzində bir aşağısı minimum bir 40 dənə intervyuda olmuşam. Minimum 40 dənə intervyuda olmuşam. Neçə dənə də belə deyək ki, Azərbaycan kurslardan, məşhur kurslardan çıxan uşaqlar da olubdur. Çoxunda dəhşətli dərəcədə ego var. Virusdə hər şeyi bildiyini bilirlər. Mən Ama, əslində bu başlıqları da qeyd eləyəcəm ki, yəni sonda söz indi... Atın, söz atın, mənə söz atırsınız indi. Arada atdım, yəni tutdursan yəni, şey atdım. bilməməyə demək eyib deyil, yəni bilmirəm demək. Yəni bunu deməyə bacarmaq, şəxsən bilmədiyimiz çox şey var. Şəxsən öyrənə-öyrənə gedirik. Ən azından üçümüz, indi burada olmayan yoldaşlar olaraq şirkətdə, bizim orada bir yerimiz var, biz yığışırıq orada. Hər kəs öz bildiyindən deyir və yaxud da bir sual atırıq. Ola bilər, mən heç onu bilmirəm, gedirəm, araşdırıram, gəlirəm yeri gələndə bir-birimizə sual veririk, öyrənirik. Nəticədə bugün sizdən danışa-danışa da mən yenə nəsə yenilik bir şey öyrənirəm. Yəni, bilmirəm deməyi bacarmaq lazımdır. Mən bunu bilmirəm. Bu məsələsini olsun ki, qalan məsələsini burada... Mən necəsə... Burada danışmışıq, birinci sonra burada danışırıq. Belə deyim də, mən necəsə elədim, necəsə elədim. O sizin intervyunu keçdim. Yəni orada özümü əla olan, oxuyan olan kimi, yaxşı yazan adam kimi göstərdim, girdim sizin qruba. Eləmi? Onu amma mən yenə cahiləm də, juniorum, eləmi? Siz mənə orada o şeydə o ağsaqqallar olaraq da deyək, ağsaqqallar olaraq mənə necə dəstək olursunuz? Bəli, baxın, biz elə, bizim belimə yük deyərəkmi, yoxsa beli çatdıyana qədər yük deyərəkmi, yoxsa necə məsələn inkişaf elətdir? Junior gəldi, inkişaf elətdirirsiniz. Belə deyək də, bax indi açığını demək lazımsa, bu şirkətdir. Mənim üçün maraqlı deyil ki, junior inkişaf edir, eləmir. Yəni ona mən belə dəstək ola bilərəm ki, o məndən sual soruşur, mən ona belə ətraflı cavab verməyim, ona dəstək ola bilərəm. O şirkətin vəzifəsidir ki, bu junior inkişaf elətdirir, elətdirmir, onun üçün kurs təşkil edir. O bizə maraqlı deyil açıqı. Nə Emnova, nə tutam Sərxana, heç bizə maraqlı deyil o. Biz özümüz aramızda onsuz müzakirə edib bir-birimizdən yararlanırıq. Bəli. Və o maksimum edib, yəni onun üçün belə yaxşı ola bilər ki, o həm mərəfədə kuruqa qoşula bilər. Məsələn, hətta mən belə deyim də, bu real olmuş bir şeydir, samim sizə də demişəm ki, bunu bizə intervyu uşaq gəlibdir, filan qədər məbləğ maaş veriblər. Demişəm ki, müəyyən səbəblərə görə sən şey eləmədə, başqa bir şirkət var, ora göndərəcəm səni. Bizim mühitdən o qədər xoşu gəlibdir ki, artıq maaş verilir ha orada. Uşaq əl çəkmək işi yox, mən sizdən işləmək istəyirəm. Niyə? Biz sizdən çox xoşum gəlir. Gördüm ki, sizdən öyrənəcək çox şeyim var. Qəbullanırlar. İnşallah, yəni bizim mühit həqiqətən yaxşı mühitdir. Yəni belə deyim, özündən razı o dediyiniz tiplər ki var. Yoxdur. İnşallah ki, yoxdur. Amma qardaş, yəni mühitdə belə deyir. İndi o, amma belə deyim də, əgər sən seniorsan, sənin niyə eqon olmasın abi? Olmalıdır da, sən seniorsan. Yerində deyil, müdiriyyətin yanında olan, belə adi neynəyəmə lazımdır ki. Yəni, o, yəni, o, həqiqətən o seniorlıq istə bir ego verir, yoxsa necə siz onu özünüz saxlayırsınız ki, yox, eqonu qoyun bir qırağa, lazım deyil mənə. O, həqiqətən senior olanda ego gəlir mi aradansa, həqiqətən? Valla, mən biraz o barədə gəlmir, nə yalan deyim. Yəni, mənə maraqlı deyil. Mən qarşıdakı nə bilir, nə mən bilirəm. Mən bilirəm ki, bu elm elə bir şeydir ki, sabah Samir Pərviz məndən iki gün artıq oxumaqda, məndən iki gün, deyim, daha yaxşı məlumatlar əldə edə bilər. Yəni, mənim əldə elədiyim məlumatda mən özüm nə bir super savadlı adamdır, öləm nə sözü göydə tuta bilən adamam, yox. Lan, heç biri məndə yoxdur. Əgər bugün azdan çoxdan nə səhət eləmişəmsə, mütaliyyəmə görədir. Yəni, onu da biləmişsə, bax, o daha çox mütaliyyədir, daha çox məsələdir. 2 gün dedi Pərviz, maksimum 2 gün dedi. Görsə, o bilir, baba, ego olmadı, bax, onda ego çoxdur. O nə qədər cüzdəsində var onda?
Rəşid də cavandı ona görə. Öyrə, bax, mən əgər bir şeyi, tutaq ki, yeni bir texnologiya, onu bir ay oxumadımsa, bəli. Mənim yoldaşım getdi oxudusa, o adam artıq məndən qabaqdadır, istər-istəməz. O adam yəni müəyyən sahədə, bu adam yəni belə deyək də məndən çox bilir tutaq ki. Amma yəni bu demək deyil ki, mən onu gedib yəni bir ay mən də onu öyrənə bilmərəm yəni. Sadəcə olaraq orada istəmək söhbəti vardı. O gələn junior bizdə tutaq ki, intervyuya gələn adamlarda da adamlarda gərək öyrənməyə meylli olsun. İstəsinlər ki, mən bunu hər şeyi yəni istəməyin başlayım. Mən bunu istəyirəm ki, yəni öyrənim eləyim. Adam var ki, amma görürsən, bu adamın yəni oxumağa, öyrənməyə meyli yoxdur. Adam lap senior olsa belə, adam oxuyub öyrənmək istəmir də yeni bir şey. Yəni sabah bir junior gəlib bir il oxusa, o seniordan çox biləcək. Yəni mən əminəm ki, məndən razılaşarsınız bunu. Naxçıvanlar demək həylədir. Həylədir. Amma iş prosesində belə də olub ki, Samir müəllim, yəni işçi gəlib juniordur, müdiriyyət xahiş edib ki, yəni buna kömək elə, şəxsən məndə olub. Yəni ki, kömək elə necə, sual versə cavab ver, onsuz da buna sual versə cavab verir. Yəni bu işdə oldu, olmadı. Sonra necə kömək edə bilərik? Gündəlik mən onlara götürürdüm, yığdığım bir işdə, tutaq ki, bir bölüm yadıma düşürdü. Məsələn, mən nə deyim, hər hansı bir modul, xırda bir modul, kontakt modul məsələn. Götürürdüm ona, deyirdim ki, sən bugün belə bir şey yığ. 3 gün, 5 gün, 10 gündən bir buna belə xırda-xırda tasklar verirdim. Yəni burada yaxşı effektiv göstərən də olubdur. Nəticə verməyən də olub ki, onun özünün heç marağı yox idi çünki. Yəni bu insanın özündən asılıdır. İndi iki dənə mövzumuz qaldı. Onlar əslində bir-birinə əlaqəlidir. Elə üçünüzlə bir yerdə olduğumuz. Ondan sonra indi suallara da cavab verərik, cavablandırarsınız. Deməli, mənim orada qeyd elədiyim mövzulardan biri sırf .NET developer olmaq üçün yəni bir özünüzün müəyyən elədiyi bir roadmap deyə bilərsinizmi? Məsələn, ayrı-ayrı, hətta məsələn, Pərvizin düşündüyü roadmap-lə yol xəritəsi, Sərxaninki fərqli ola bilər, Rəşad müəlliminki fərqli ola bilər və ya üçümüzün də bir-birindən fərqli olur. Hər evizdən bir dənə roadmap istəyirəm, zəhmət olmasa ki, yəni bir adamın hədəfi .NET developer olmaqdır. Səhv edib də bu yola girib, yəni yola geri qayıda bilmir. Bu axıra qədər gedəndə necə bir tövsiyələr edirsiniz? Bu bir, ondan sonra iki, bu ilə də bağlı əslində, yəni ki, özümə tərəf bir pay çıxardıram ki, yəni necə deyim, bir müəllim olaraq da, bir müəllim olaraq, bir nə bilim, tədris mərkəzi olaraq, mən elə necə adam yetişdirməliyəm ki, sabah Rəşad, Pərviz, Sərxan mənim dalımıza danışmasınlar. Yəni göndərdiyim kandidata görə. Mən pravanı kim verir? Hə, aysın. Yəni, mənim atamın bir dənə sözüydü, sənə diplom verən universitetin deyə başlayırdı. Gəlin, bir dənə icazənizlə o barədə mən bir dənə fikrimi bölüşmək istəyirəm. Aldı saz əlinə. Olar bir dənə. Yes. Burada bir nəzəri məsələ var, bir də praktiki məsələ var. Baxın, biz roadmap verəndə deyirik ki, məsələn, mənə birisi ağıllı-ağıllı danışacağım. Qardaş, başlayırsan data structure-dan. Sonra algoritmə keçirsən. Ondan sonra skript, yəni hər hansı bir dilin sintaksisini öyrənməyə başlayırsan. Ondan sonra keçirsən, onun web imkanları falan belə keçirsə danışa bilərim ağlıma. Onun yarısını kəs. Deyirsən, belə bir tövsiyə versəm. Juniorların heç biri getməyəcək ona. Onu %100 bilirəm. Çünki ağırdır. Proqramçı olmaq üçün, məsələn, deyim, solid prinsipinə, design pattern-dən, sonra design architecture-a girmək lazımdır. Bunu demirəm. Reallıq deyirəm. Bu saat şirkətlərdə vəziyyət nətərdir? Yəni, mən nesnən senior developerlar tanıyıram, belə adım kimi əminəm, solid prinsipini bilmir. Demirəm, yazmır. Solid-dən yazıram, adım bilmir. Mən bunları pattern olacaq kimi istifadə edəcəm, yazıram, qeyd edirəm. Design pattern-dən yazıram, amma hansı dizayn olduğunu bilmir. Həqiqətdir, bilmir. Yəni, bu reallıq da həqiqətən. Adam yazır, xəbəri yoxdur. MVC deyirik. MVC-in, ümumiyyətlə, bilir, MVC, model, view, control, deyir. Götürür, yaladır hər bir şey. Yox, işləyir, əla. Entity framework, arxada nə hoqqalar verir, bilmir. Amma o proqramçıdır. Entity framework yara istəyirəmirdi o. Yəni, mən nə demək istəyirəm? Yəni, mən qırmaq istəmirəm. Yəni ki, bunları bilməsən, pisiyo da, səndən heç nə olmayacaq, falan. Burada bir dənə söz deyim də, Rəşad. Bayaq Pərviz bilən bir şey dedi.
Dedi ki, proqramçının əsas qaydası odur ki, işləyirsə toxunma. Framework işləyirsə mən niyə dərinə gedirəm? Yo, indi bəzən də məsələn haqlıdırlar. Yəni mən yenə deyirəm, radikal çıxış eləmək istəmirəm. Birdən oturur hamımız deyirik, amma oturub biraz dərinə düşəndə başqa şeydir. Məsələn deyir adama, garbage collector-ı niyə bilmirsən sən? Generationlarla niyə xəbərin yoxdur? O məsələn şey prioriteti aşağı olan thread-dir. Sən niyə onunla xəbərin yoxdur? Nə bilim, məşə belə finalize queue-lər belə getdi falan. Realda belə götürəndə C# bilə onun üçün yaradılıb ki, sən bunu bilməyəsən. Sən C++-da gəlib onu eləməyəsən, bu reallıq belə də həqiqət. Heç bəlkə də çoxundan istifadə eləməyəsən. Əlbəttə ki, ümumiyyətcə belə deyək də, hansınız bir dəfə oturub kod yazmışsınız, surprise finalize eləmirik ki. Maksimum artı sponsorundan törədir. Yəni, demək istədiyim nələrdir? Dərinə talk etmə. Yəni, biz bəzən qınırıq kimsə ki, bu şeyləri bilmirsən filan. Sreddə sən bilmirsən ki, bu bloklardır, context switching belə getdi. Nə bilim, proqramçısan sən? Katastrofa, sən bilmirsən hash table arxada nə təşəkkür. Big O notation-dan xəbərin yoxdur sənin. Yəni, bu belə deyir, deməkdə. Amma reallıqda adam da bilirsə ki, hash table-la məsələn, axtarışım daha sürətlidir. Məsələn, heç linked listdən mən də gerəcəm də sual verirəm. Cycled linked list belə getdi, sorted listlər belə getdi. Bunu da bir dəfə yazmamışam. Hə də adam listdən şeyin, array-in fərqinə və sən background falan bilməkən, yəni mən nə demək istəyirəm? Uşaqlar həvəsdən salmamaq üçün. Mənim bir səviyyəyə gəlmək lazımdır. Ya onsuz da bunları bilməsəz belə, qəşəng proqramçı ola bilərsiniz. Adiyan, qəşəng, Azərbaycan üçün. Amma bir mərhələdə özünüzə güvən, həqiqətən bu sahədə akademik biliklər əldə eləmək istəyirsinizsə, onda bu cür birinci başlayacağım əvvələ qayıtmağa, belə eləmək lazımdır. Belə deyək də, mənim o hamımızın bildiyi məsələ var, bir üst buzağı, bir belə inkişafı var. Üst buzağı belə. Sən burada arta-arta gedirsən, düzdür mü? Nə qədər çox artsan, aşma ehtimalın o qədər çoxdur. Amma biri var, sən üst buzağın, belə deyək də, oturacağı aşağıda olur və bu formada qalxır. Onu sən sirkələtmək çətin məsələdir. Ümumiyyətlə, data structure alqoritm normal universitetlərdə elə, bizim universitetlərdə elə də əslində ki, bəli, başlanğıc mövzudur. Heç çətin də bir şey deyil əslində. Yəni, bu... mən onu məsələn öz izləyicilərimdən deyim də bu tələbə. Hamı təzə başlayanlara deyir ki, get alqoritm öyrə, get data structure öyrən. Amma mənim gördüyüm o tədrisdə olanlar, yəni ki, müşahid olduğum şeylər. Amma heç kim, əksəriyyət demir ki, alqoritmi öyrən, öyrənsən bunun sənin həyatında nə təsir olacaq? Bunu demir. Deyir ki, get alqoritmi öyrən, get data structure öyrən. Niyə deyəndə? Deyir ki, çünki proqramçılıq olanda bunu öyrənməlisən. Amma bu yaxınlarda... Niyəsini əlaqələndirmir ki, niyəsini əlaqələndirmir ki, alqoritmi öyrənsən, bu sənin sonrakı həyatında, lab proqramlaşdırma həyatında nə kimi sənə fayda verəcək? Harda istifadə edə bilərsən? Aynən, harda istifadə edə bilərsən? O hardanı görmürlər deyən problem yaranır. Mən məsələn... Reallıqda da məlim, görməməyi də təbiidir, açıqır. Çünki yəni, bizim yazdığımız mühitin özü, yəni dilin özü belə, yəni onu səndən belə deyək də, encapsulation edir əslində. Sən qoymur son görməyə. Sən bir dənə yerdə axtar görün məsələsində də normal bir tutorial tapa bilirsən ki, list arxada nə edir. Məsələn, mən onu C++-dan bilirəm. Məsələn, bir dənə C kitabında rast gəlməmişəm ki, list arxada nə işlədir, nə tər işləyir. Bəlkə Richterin kitabında bəlkə də var bilmirəm, amma yəni qabağıma çıxmır, daha çıxır, reallıq budur. Heç dənə C# kitabı oxumuşam. Bəli. Yəni, demək istədiyim odur ki, biraz uşaqlar həvəsindən düşməsinlər, oxusunlar, öyrənsinlər, onları sonra da qayıtmaq olar. Burada bir söz deyim, Rəşad. İndi sən biraz texnikadan da girdin, Samir müəllim icazə versə. Bu roadmapdə ümumiyyətlə developer olaraq, indi adını qoyaq net developer olaraq. Yəni ilk növbədə universitet təhsilinə ilişib qalmasınlar. Bu o demək deyil ki, necə deyim, təhsil önəmli deyil və yaxud da bizim universitetlərdə təhsil pis keçirir. Yox, bu fikrim tamamilə yanlış anlaşılmasın. Sadəcə demək istədiyim odur ki, və məsələn, ölkəmizdə necə olur? Tələbələri çox valideynlər yönləndirir, gedir hər hansı bir ixtisasa. Adam developer olmaq istəyir, fikirləşir ki, mənim ixtisasım fərqlidir, mən necə developer ola bilərəm və s. Bu ruh düşkünlüyünə başlayıb düşməyə. Mən ən azından, mən təxminən il yarım bundan əvvəl
Stack Overflow'da developerların anketin nəticələrinə rast gəlmişdim orada araşdıran zaman. Çox sadə bir şey deyim. Təxminən orada 2018 idi səhv eləmirəmsə 46 min nəfər iştirak eləmişdi. Həmin bu iştirak edənlərdən təxminən 32-33% dəqiq deyə bilmərəm. Sırf belə deyim də kompüter sahəsində ixtisaslaşmış developerlər idi. Yerdə qalan hamısı özləri öyrənən və yaxud da necə, yəni sırf bunun ixtisasını almayanlar. Yəni bunu mənim deməkdən məqsədim odur ki, belə şeylərdən özlərinə, yəni bu səbəb deyil developer ola bilməmək üçün bu yol, bu roadmap yol xəritəsini necə deyim, tətbiq eləmək üçün. Yəni əsas odur ki, həvəsdən düşməsinlər, düzgün addımlar atsınlar. Ən əsası odur ki, özlərinə bir mentor tapsınlar. Yəni və yaxud da seçsinlər belə deyim ki, o bir şəkildə. Bununla mən nə demək istəyirəm? İnşallah ki, bir 3 mühit olar və yaxud da 3 mühit olmaz. Tutaq ki, tanışıq və yaxud da bir tanışı var. Əgər o ondan bilik və səviyyədə yüksəksə, mütləq ondan yaxşı mənada faydalansın. Yəni o adamın keçdiyi çətin yollar və göstərdiyi yol xəritəsində əslində belə deyim də, yeni başlayanlara ən azından öz göstərdiyi yoldan səviyyəcə yuxarı olan bir developerin yeni başlayanlara göstərdiyi yoldan ən azı 5-10 il qabağa sala bilər. Yəni bunlara çox fikir versinlər. Üçüncü düz azərbaycan. Sən dediyin bir məsələ, mən məsələn, yəni öz fikrimdə olan bir məsələdir ki, sizin fikrinizi deməyəm də. Yəni bu xüsusilə təhsildə, bu universitetdə olsun, həm tədris mərkəzində olsun, hər hansı bir yerdə. Fərqi yoxdur. Artıq o müəllim tələbə proqramlaşdırmada müəllim tələbə ünsiyyəti tamamilə aradan qaldırılmalıdır. Ya mentor olmalıdır. Yəni tələbədə belə bir şey var da, mən indi öz tələbələrimə deyirəm ki, mən əgər sizi tələbə olaraq görsəm, mənim işim sadə baxmaq olacaq ki, ayda 45 dəqiqə qalsaydı mən gedərdim. Tamamilə razıyam. Mən bunu demək istəyirəm. O orada mən belə bir şey görürəm də, əlaqə görürəm. Müəllimlə tələbədə nədir? Müəllim qabaqdadır, tələbə də bunun arxasından gəlir. Müəllim ki, tələbə gələ bilir ya gələ bilmir. Amma bəli. Mentor belə ki, mentorla tələbə yan-yanadır. Mentor addım atır, onun çinindən də itəlir ki, sən də mən getdim, sən bəli. Də. Mən elə ona görə də mentoru vurğulayıram. Bu məntiqlə biz nəsə o təhsil dediyimiz hər nədirsə də, yəni. Bəli, bəli, fərqi yoxdur. Təhsil sistemini elə bir şey qura bilsək, məncə daha effektivmi deyərim, deyim. Yəni bir format çəkə bilərik, 30 dura bilərik məncə. Yəni niyə də olmasın? Qurmaq istəyirəm. Ümumiyyətlə bu təzə başlayanlar üçün yenə deyim, öz təcrübəmdən deyirəm. Mən də yəni başlayanda P programming ilə başlamışam. Çox gözəl şeydi. Təzə başlayanlara da məsləhətim olar ki, yəni bir dənə partnyorları olsun. Ən azı 1-2 yəni çox gözəl şeydir. Ən azından biriniz onda mütaliə eləyə bilirsiniz gün ərzində. Birinin bildiyin birini bilmir. Hər gün yeni bir şeylər öyrənib mütaliə edib ağıl-ağıldan üstündür də belə deyim. Birinin başa düşmədiyini o birisi başa düşüb digərinə başa sala bilər. Ona görə o pair programming-dən də istifadə edərsiniz. Yəni əslində sən onu vurğuladın çox gözəl vurdun. Yəni tək addım atmasınlar bu yolda. Bacarırlarsa, yoldaş yoxdursa, çevrəsində yoxdursa, şükür Allaha, sosial şəbəkələr var, qruplar var. Yəni, orada yoldaşda addım atsınlar. Hər hansı bir konferansa, seminara getmək imkanları varsa, mütləq ora getsinlər. Ən azından çevrələrini genişləndirə bilərlər. Çevrələrini genişləndirə bilməsələr belə, orada hər hansı bir texnologiyanın adını eşidib, orada anlamasalar belə, əgər bu işə həvəsləri varsa, qayıdıb onu araşdırıb o çevr yoldaşlarından, yəni onu öyrənə bilər, nəticədə bu ona çox yaxşı təsir edə bilər. Ən pis halda heç nə eləyə bilmir, şükür Allaha, indi məşhur GitHub repolar var ki, qoşulub orada kimlərinsə koduna baxıb, kimlərinsə kodunu analiz eləyib, yəni çox yaxşı nəticələr verə bilər, yəni oradakı məntiqi kodları görə bilər. Yəni, kifayət qədər yaxşı imkan və şəraitlər var, mənə gəlir ki, hər şey tələbənin, yeni başlayanın özündən asılıdır. Kurs, təhsil, yollar bir vasitədir və yaxud da video kurs, orada hər şeyi deyə bilməzlər. O sadəcə olaraq istiqamətdir. Qalan orada kursda bir alət göstərilir, amma halbuki 5 alətdən istifadə oluna bilər. O yerdə qalan 3-ü, 4-ü özü kitabı açıb oxumalıdır. Hər nə olur olsun, kitab yenə də kitab. Yəni kitaba yönlənməlidirlər, kitabdan da oxumalıdırlar. Yəni kurs, təhsil bir vasitədir sadəcə olaraq. İndi məsələn indi siz yeni başlayanlar tərəfindən dediniz də. İndi mən də bir səhv eləmişəm də, bir qələt eləmişəm ki, müəllimlik şeyim var da, elə bil ki, üstümə yapışıb da hoca, ağsaqqal, müəllim, hər nədirsə də, yəni indi mənim kimi adamlara
Yəni nə kimi bir tövsiyə ola bilər ki, tək mən yox, yəni tədris mərkəzlərinə. Yəni çünki yəni universiteti nəsə dəyişmək asan deyil. Yəni, universitetdəki silabusu dəyişmək, kurikulum dəyişmək, strukturu dəyişmək, yəni bizim üçün heç asan məsələ deyil, imkansıza yaxın bir məsələdir hal-hazırda. Amma fakt ki, əlimizdə olan bir şey var ki, mən necə deyirlər, 50-60, 100-200 nəfərə dərs deyirəmsə, ən azından mən özümü düzəltsəm biraz, desəm ki, yəni, burada bu yolla getdim, Rəşad demir, Rəşadın sözü ilə çox qaz verdim, məsələn, deyələ, Əkbərə çox qaz verdim, bu getdi direkt mən Rəşadın qabağına ki, mən gəlmişəm 1500-dən başlamağa, nə vaxt başlayayım, yəni, elə bir yanaşma olmasın deyə. Bizim tərəfə nə kimi tövsiyəniz var? Danlaya da bilərsiniz, tövsiyə də verə bilərsiniz və ya deyərsiniz ki, yaxşı eləsən, qaz versən, eləncənə də get günən yəni. Hansınız başlayırsınızsa, mənim üçün əhəmiyyətli hissə budur bu dəqiqə. Buyur, Rəşad, buyur. Yox, buyurun, mən açıq kommentləri oxuyurdum. Orada Orxan qardaşımız var, yəni şəxsən mən də tanıdığım adamdır. Onun bir sualı var, daha doğrusu bir iradı var, mən ona cavab vermək istəyirdim. Müəllimin sualının çıxmaq istəmirəm. Uşaqlardan cavab verən olsun, mən ona cavab verəcəm Orxana. Yox, onu axırda hamısını soruşacağam olsun sizə. Elə, ağlımda qaldı onun üçün, unutmayayım onu. Hə. Orxan, nə iş görmüsən yenə? İndi, abilə, çox uzun olmadan, hər hənizdən bir-iki dənə tövsiyə alım ki, mən onları qeyd edim, axşam evdə oxuyum, sabah tətbiq edeyim onları. Çünki niyə bu işin zarafatı bir tərəfə, yəni ki, mənim belə bir təfəkkürüm var ki, mən o iş dünyasındakı faktiki bu işin yükünü çəkən adamlarla o bir kollaborativ bir şey eləməsəm, mən Rəşadın fikrini almasam, mən Sərxanın fikrini almasam, mən Pərvizin fikrini almasam, yəni mən sabah mənim yetişdirdiyim və ya ən azından yetişməsinə kömək elədiyim adamın yəni bədbəxt olmasına səbəbiyyət verə bilərəm. Yəni, gəlib, necə deyək, Rəşad demiş ki, qaz verdiyim adam gəlib çox pis, hətta proqramlaşdırmadan həvəsi belə qaça bilər. Deyək ki, mən bu qədər vaxt itirmişəm, nə bilim, bir il, iki il oxumuşam, amma nəticədə bir şey olmadı, getdim intervyudan kəsildim. Deməli ki, bu proqramlaşdırma mənlik deyilmiş. Yəni, bu ümid qırıqlığı yaşatmaq istəmirəm, yəni açıq desəm. Ona görə həmişə, yəni, bu sektorda olan adamların fikrini alıram ki, yəni, görüm, mənim göndərəcəyim adam bu adamların yanında işləyəcək. Rəşadın, Sərxanın, nə bilim, Pərvizin yanında işləyəcək. Yəni, mən necə bir adam formalaşdırmalıyam ki, burada sonradan o yoluna onlarla bir yerə davam edə bilsin yəni. Ona görə mən belə deyim, bizdə bir dənə belə bir şey var, mənim özümdə əvvəl yaşadığım bir problemdir. Biz universitetdə keçən dərsləri çox türkdənsiz küçümsüyürük, deyir, ya lazımdır, boş-boş şeylərdir filan. Amma illər keçdikdə görürsən ki, yox, çox da boş şey deyilmiş. Məsələn, mən dostlara, belə deyim, nə deyirlər ona? Məsləhət demək istəmirəm, yəni istəyən bu olar ki, universitet dərslərində mütləq oxumaq lazım. Çünki universitet tələbəsi deyil, məsələn, adam gəlir, bit bayt bilmir, sainət bit nədir bilmir bunları. Düzdürmür, məsələn, bu problemdir. Rəşad, əslində sənin bu dediyini mən kurslardan da xahiş eləyərdim ki, nəzərə alınmalıdır. Bəli, mən indi onu gəlirəm. Yenə gəlirəm də, bu işləmə prinsipi deyəndə mən geniş bir məhfum nəzərə tutmuram. O işlədikcə bilinəcək. Bəli, elementarı da belə deyə, adam bit, byte, kilobayt bunları bilməlidir. İşarə biti nədir bilməlidir ən azından. RAM-ı bilməlidir ən azından. Bəli, RAM-ı ən azından... Sadə şəkildə, demirəm. Ay, sol. RAM-ın arxitekturası, CPU nədir, GPU nədir? Bunlar ümumi bir hard diskin işləmə prinsipini, yəni minimal bilməlidir. Şans ki, bu proqramlaşdırmanı öyrənmək üçün dayaq biliklərdir, da belə deyək. Məsələn, fəlsəfə elmi var, fəlsəfəni heç vaxt birbaşa öyrətmirlər normaldır. Fəlsəfə məntiqdən sonra gələn elmdir. Məntiq elmi öyrədilir, ondan sonra fəlsəfə elmi öyrədilir. İndi eyni qaydadır. Adam bit-byte bilməmiş, bunu proqramlaşdırmaya soxmamız biraz açıqı, mən fikrimcə düzgün bir şey deyil. Bu minimal biliklər heç olmasa adamda olmalıdır. Ondan sonra da ki... Bəli, foundation, düzdür, bəli. Foundation hökmən olmalıdır. Ondan sonra da ki, biraz tələbələrlə mən özüm də çətinlik çəkirəm. Yəni, işləyəndə nə tərsi bir formada interaktivlik vermək lazımdır. Yəni, adamlar gələndə konsula birbaşa yönəldəndə, mən başa düşürəm ki, konsulla məcburuq eləməyə, Windows forma keçə bilmirik və yaxud da başqa cür
özel tool'larla görsədə bilmirik. Yəni sintaksi konsolda öyrədirlər, başqa yolu yoxdur. Onu hardasa biraz maraqlı eləmək lazımdır. Biraz reallığa yaxın proyektlər vermək lazımdır ki, tələbə görsün ki, bax bu şey mənim belə deyək də işimə yaradı və yaxud da mən bunu burada istifadə edə bilərəm. Bu tip həvəsləndirici məsələlər də olmalıdır. Ondan sonra da ki, dilin sintaksin belə deyək də ki, kitabların özündə də əslində auditoriyası da fərqlidir. Kitabın, məsələn, görürsünüz, ilk qabığında da yazılır ki, bu kitab kimlər üçün yazılır? Bəli, məsələn, Richter'in kitabı var, C-Live ya C-Sharp. O, məsələn, ən azı Mid Plus, yəni senior'a yaxın developerlarını oxuyacaq kitabları. Sən onu bəli, gəl junior'a ver, təbii ki, o heç sən başa düşməyəcək o kitabda. Eyni qayda bir kitab seçimində düzgün eləmək lazımdır. Sonra, yəni, tək kitab oxumaqdan da olmur. Mütləq videolara da baxmaq lazımdır. Yəni, bir mövzunu bir yerdən sən qavramağın çox çətin məsələdir. Ola bilsin, bir mövzuda ola bilsin bir kitabdan başa düşün. Amma adətən bir mövzunu 3-4 fərqli qaynaqdan oxumaq lazımdır ki, tam oturuşsun. Və proqramlaşdırmanın qızıl qaydası kodlanmaq. Mütləq dediyin şeyi, oxuduğun şeyi kodlamalısan. Əks halda o ötəri bil yolur. Ötəri bilikdən əvvəl tam başa düşmürsən. Yəni bu şey deyil də, ədəbiyyat deyil oxuduğun keçidin üzərindən. Mütləq ona uyğun bir nümunələr, test kodlar yazmalısan, ssenariləri özünü dəyişdirməlisən. Bizim tələbələrdə də problem var. Müəllim bir dənə tapşırıq verir, bir dənə indi kifayətlənir. Öz təfəkkürü biraz genişləndir. Nə bilim, kalk, müəllim sənə demiş buzağın sayəsini tap, sən Parlipbitin sayəsini tap, nə bilim, konusun sayəsini tap, piramidan sayəsini tap, on bir proqram yaz. Məqsəd müəllim verdi, tez eləyim, gətirim, bu ay, sor, olmalı, bəli, bu yanaşma olmalı. Özün, yəni maraqlı olan özün olmalısan. Səhv elə, amma özün elə. Düzdür. Sonra uşaqlarda biraz demotivasiyalar da olur, müəllim buna biraz diqqət eləməyəndə, şey olur, küsmələr özü üzrünü müəllim məndən yaxşı verdi o şeyləri. Biraz incili falan, soruşdu məndən soruşmadı. Və yaxud da sual versən, özünü düz çıxartmağa çalışır. Yox, mən əslində belə deyim. Əslində belə deyim, də çox da ki, müəllim sən qoy elə bilsin. Müəllim 3 gün, 3 ay, 5 ay bir yerdə olarsız. Əsas o sən bilirsən, onu sübut eləməyə çalışma. Həm vaxta gedir, həm falan bu biraz düz metodika ayırılan bir şey oldu. Yəni demək istədiyim belə şeylər də müəllim. Bu, dediyimiz ardıcılıqdan geçsə məncə kifayət edir. Normal məsələn C# üzrə demək olar ki, C# yine Natşil kitabı var. Şeyin Joseph Albehr'in. Məsələn onun kitabı, iki qardaşların kitabları var. Yəni normal sadə dildə yazılan bir kitab. Əslində Rəşad Hilbert-dən də oxuya bilərlər. Çox sadə və anlaşılır, yəni izah edir Hilbert-in C# kitablarından. Mən çox xoşuma. Ola bilər. Məsələn step by step C# kitabı var. O da maraqlı kitabdır. O da əladır. Sonra məqalələr oxuya bilərsiniz öz dilimizdə və yaxud da türk dillərindən. Microsoft'un özünün C-Sharp'ın başlanğıc səviyyəsi üçün 74-83 adlı bəli, MT, Microsoft Technology Associate sertifikatı var. İlk şeydə, yəni ilk ala biləcəyin sertifikatı da Microsoft'un sertifikatı. Onun özünün kitabı var da, yəni o öyrənmək. Bax, orada da onlar çox gözəl izah edirlər. Yəni mən o kitabı 2 dəfə oxumuşam, yəni. Lakanik kitab. Yəni öyrənmə ərəfəsində də öyrənəndən sonra da təkrar üçün belə gedib yenə o kitabı oxumuşam. Yəni 2 dəfə başdan aşağı o kitabı mən oxumuşam. Çünki həm step by step göstərir, həm də yəni o kitabı oxuduqdan sonra bir də mən heç vaxt Microsoft'un özünün dokumentasiyası var da, bu Microsoft.com'da dokumentasiya var. Ben niyə heç nə bilmədim? Microsoft'un dokumentasiyasını heç istifadəyə yararlı görə bilmədim. Bax, həmişə bax mən sizin kimi fikirləşirəm. Mən də razıyam. O kitabı oxuyandan sonra mən birinci Microsoft'da girib oxuyuram hər şeyi. Girirəm, o dokumentasiya açır, oxuyuram. O mənə kifayət edir. Yəni, qıraq daxtarmağı belə əhəmiyyət şey görmürəm. Amma o kitabı oxumayana qədər mən də sizin kimi deyirdim, heç də başa düşmüyorum burada, buradan da çox yararsızdır, istifadəyə yararsızdır, bu tiplə fikirləşirdim. Amma o adamların o kitabını oxuyandan sonra görürüm ki, elə bir ki, o kitabı ora keçirdiblər də, bu tipli bir şeydir. Amma xülasəsini keçirdiblər, tam keçirtməyiblər. O kitab da gözəl kitab. Başqa tövsiyəniz yoxdursa, varsa deyin, yoxdursa keçim suallara bir dənə necə deyərlər, oxuyum. Ən azından onlara da bir münasibətinizi bildirim. Okey, mən bir dənə Orxana cavab verim. Baxım görə Orxan nə yazıb ki, sən bu qədər tələsik. Çox yazıb, Orxan çox yazıb. Başa düşürüz. Normal bir şey vədi, səni bir şey eləməzdim. Görüm. Hara yazılıb şey? Facebook'da da. Mən oxuyum istəyirsinizsə, yoxsa
Veya Rəşad sən oxu elə özünlə cavablandır istəsən sən. Ha, okay. Orxan yani beni irad bildirir ki, deyir, bayağı ben frontendçiler hakkında dediğim ki, yani bilikleri belə deyir. Da. Çok deyir. yani onun təbii ki, bir zarafat tərəfi də var idi. Elbette ki, istənilən bir sahə, front sahəsinin özü de geniş sahədir. Ama mesele mən demək istediğim o idi ki, sən bunu backend deməyək de, ümumiyyətlə, web tərəfin backendindən söhbət etmir. Da. Yani, istər desktop application olsun, istər mobile application, ya desktopu götürə bir də elə backend proqramçılığı deyək de, belə deyək. Bunları nəzərə alsaq, JavaScript-dən və yaxud da ki, front-end texnologiyalarının müqayisədə, yəni həddindən artıq böyükdür. Məsələn, Orxan orada web security-dən danışır. Yəni, düşünmək lazım ki, web security-nin özü belə backend-dən gələn bir şeydir. Sən backend-də olan bir şeyin realizasiyasını edirsən əslində JavaScript tərəfdən. Onun üçün işləmi mexanizmi nə formada işləyəcəkdir, o hamısı backend proqramçının fikirləşəcəyi bir şeydir. Düzdür mü? Yəni, sən hətta JS kompilyatorun bilə, TypeScript kompilyatorun bilə, yəni bir backend proqramçının yazdığı koddur. Yəni, onu nəzərə almaq lazım. Mən bu baxımdan deyirəm ki, backendin bilikləri daha çoxdur. Yəni, səndən daha çox proqramlaşma bilikləri istəyir. Rəşad, prosta bir dənə qeyd edeyim, üzr istəyirəm. İndi biz front backend deyəndə, yəni dediyim kimi də frontu çox i̇ndi adam gəlir. Üzr istəyirəm sənə, araya bir dənə girəyim. Buyur, mən bilmədən qardaş-qardaşa mı qırdırıram bu dəqiqə? Sənin rəzinə bir şey eləyirəm mən bu dəqiqə. Qardaşı vətəndaş müharibəsi çıxardacam deyəsən. Estağfurullah, ola bilsin məndə problem var. Yəni nə mənada? Mən fikrimi doğru izah eləməmişəm, biraz zarafatla dediyim bəzi sözləri. Yəni ola bilsin bir mənalı qarşılanmayıbdır. Amma yəni mənim demək istədiyim odur ki, yəni backend proqramçının bilməli olduğu biliklər, yəni frontenddən daha qat-qat daha çoxdur. Məsələn, sən network programmingdən və işte məsələn belə deyim, bilməsən olar. WebSocket-in özü arxada nə tər işləyir bilməsən olar. Məsələn, sən şey yazırsan, fərz eləyək. Bir dənə siqnallarla nəsə yazırsan, JavaScript kitabxanasından qoşdun. Amma sən məsələn bilmirsən pulling, long pulling, frame by frame, məsələn WebSocket. WebSocket-in özü arxada nə tər işləyir? Rəşad, üzr istəyirəm. Bunları bilmirsən. Sən tamamilə səninlə razıyam, amma bir dənə sual verim. Sənin dediyin frontçu JavaScript-in Node.js-də yazırsa, onda necə? Yəni o Node.js backend olur da, backend proqramı. O demək istəyirəm də, backend developer tamam razıyam, backend-də yazır, amma frontçu dediyimiz də bu işləri eləyə bilər. Yəni frontçu deyəndə tək HTML, CSS, nə bilim Bootstrap belə şeylər yox. Yəni bu tərəfin də fikirləşmək lazımdır. Yox, o sözsüz deyil. Mən söhbət sırf belə deyək, backend daha çox frontend biliklərindən gedir. Yəni mən demək istəyirəm ki, bəli backend bilikləri, yəni daha böyük bir bilikləri səndən tələb eləyir. Bəli. Frontend ona baxanda nisbətən daha azdır. Yəni onu daha tez öyrənə bilərsən. Bəli, razı. Məsələn, bizim özümüzü götürək də, thread-in özünü başa düşməkdən ötəri, task-ın özünü, thread-in özünü başa düşməkdən ötəri nə qədər bir bilməlisənsə, CPU arxitekturasını bilməlisən. Bəli, razıyam. IO bound operationlar var, CPU bound operationlar var. Halbuki frontun bundan xəbəri yoxdur. Yox, bu baxımdan Ya o baxımdan deyirdim. Yoxsa mən demirəm əlbəttə ki, frontend üçün güclü bir nəterdi mütaliə tələb eləyir, oxumaq tələb eləyir. Məsələn, 2 ilə sən çox yaxşı bir frontend proqramçısı ola bilərsən, amma sən 2 ilə yaxşı bir backend proqramçısı ola bilməzsən. Mümkün deyil. Niyə? Oxuyub kimi təhsil çıxır. Təzə çıxıb plus, hələm köhnələrin özünü öyrənmək var. Məsələn, yenə bayaq ki, məsələdən qayıtsaq, Bitbyte-dən qayıtsaq. Kökünü, korunur. Yaddan İndi xeyli suallar var imiş. Sizin də çox vaxtınızı getməsin deyə. Mən yavaş yavaş sualları verə bilərəm, cavablandırasınız. Məsələn, söyləyim, mən cavab verim. Öf, canım qutardı səni, canım qutardı. Deməli, Pərviz Soşun Nəcəfov deyir ki, Backend tərəfdə ən çox hansılar istifadə olunur? Node.js yoxsa C#? Belə bir müqayisə edə bilərikmi? Məncə, Pərviz cavab verim yoxsa? Ver, sən Node.js də yazmışsan, da verə bilərsin. Yəni, düşünürəm ki, bunu Microsoft texnologiyasına müqayisə edəmək heç düzgün bir şey deyil. Tamam, Node.js, yəni JavaScript-i Ryan Dahl çıxardıb, biz Node.js, JavaScript-i Node.js-də backend kimi yazırıq. Tamam, son dövrlərdə deyirlər ki, yeri gələndə hər hansı bir seminardaydım. Hal-hazırda Core-da hər hansı bir API bir proyektə request göndərən zaman
yeri gəldə Node.js-dən sürətlidir. Bu, yəni elə deyək, 4-5 dəfə, 4-5 yolu getmişdir. 4-5 sürətlidir, ancaq boş action-a müraciət eləyəndə. Bu action-in içində, hə bəli, C# məntiqin yazmayanda. Yəni orada heç vaxt Node-a çata bilməz. Amma sizin verdiyiniz sualda backend olaraq Node.js-dən C# və ya da ASP.NET kodu müqayisə eləmək düzgün yanaşma deyil. Çünkü Microsoft geniş bir, hə, yəni o düzgün deyil. Bu seçilən proyektdən və ya istifadə olunan yerdən. Ola bilər, mən proyektimin içində notification bölümü olur ki, düzdür, mən onu yenə də Rəşadın dediyi kimi signalerdən və yaxud nə iləsə də eləyə bilərəm. Amma fakt ki, mən onu Node.js-dən eləyə bilərəm. Oradan mənim seçimlərimə baxır. Amma yenə də müqayisə olunacaq bir şey deyil bu məsələ. İkinci sual da əslində Murad Dadaşov da ona bənzər bir dənə sual verib. PHP yoxsa C#? Xaricilərdə PHP işlədənlərin sayı sanki daha çoxdur. Əslində belə bir şey deyim. Azərbaycanda da yeri gələndə PHP-nin bazarı daha çoxdur və aşağı maddiyyət olaraq aşağıdır. Yəni onu müqayisə eləmək yenə düzgün deyil. Gələk ki, xaricdə məsəl üçün mənə lazım idi Kanadadan bir kitab almaq. Şəxsən orada, yəni mən onu xahiş eləyəndə xahiş eləmişdim alsınlar, belə deyim də. Orada PHP kitabı daha çox idi ki, Microsoft məhsullarına kitab baz idi, şəxsən C# kitab baz idi. Amma bu o demək deyil ki, orada PHP öndədir və yaxud da C# aşağıdır. Yəni bu müqayisədə mənə görə bir gün yanaşmadır. Bu şəkildə müqayisə olanda mənim, bilməm, məndə şeydə bir qıcıq yaradır. Düz deyil. Müqayisə eləmək qıcıq yaradır məndə. İndi Turqay yazıb, Turqay İsaq yazıb, C# 8-də interfeyslərə gələn metod. Yəni Java'dakı kimi gələn yeniliklər haqqında nə düşünürsünüz? Yəni Java'dakı kimi yeniliklər gələn C# 8-də interfeyslər. Sizin də təxmini bilirəm deyim. Məncə səhv eləmirəmsə, Java'da daha C#-da Java'dan qabaq gəlmişdi o interfeys məsələsi. Məsələn lambda expressionların özünü Java, məsələn C#-dan sonra implementasiya edib. Bəli. Neçə ildir var, amma Java'da təzə gəlibdi. Təzə gəlibdi. Onlar da demək olar ki, yuxarı aşağı eyni oxşar funksionallıqlardır. Okey. Bir şey deyək. Orxanın sualına cavab gəldi. Ondan sonra Heydər Orxana cavab verir. Bir dənə bir iki dənə suallar var idi. Rəşad, Pərviz Qazizadə yazıb. Yəqin özü deyir ki, juniorları niyə çəkirsiz deyib. Nə deyib? Juniorları səhv yola niyə çəkirsiz deyib. Nə səhv yola çəkdiniz Pərvizin? Mən Pərvizin sualına belə bir cavab vermək istəyərdim ki, prosta düz bilmirəm kimə verim, amma mən cavablandım. Pərviz, dünənki praktikada özün gördün ki, web UI-dan necə servis layerə referens bağlanıb. Mənələ gəlir bu sualın cavabı sənin üçün aydın olar ki, səhv yönə yox, əksinə düz yönə çəkməyə çalışır ki, bu səhvlər olmasın. Qəşək. Həcər yazıb ki, daha yaxşı olmağı necə bacarırsınız? Birinci sual. Məqsədli mi olursunuz, həvəsli mi olursunuz, istəkli mi olursunuz, yoxsa yəni sizin üçün stimul qaynağınız nədir? İndi heç biz deməyin, bank kartımızı deməyin. Başqa istifadəsə olmalıdır yəni. Rəşad, evet. Mikrofonun bağlıdır Rəşad. Mikrofonu aç. Bir adamın pulla motivasiya olması bir yerə qədər. Çünki hər bir şirkətin bir dənə maksimum həddi var ki, ondan o üzə yəni, təbii ki, o pulu verməyəcəkdir. Yəni pulla demək ki, birbaşa motivasiya sırf pul ola bilməz. Əlbəttə ki, pul da var. Ondan əlbəttə özün üçün maraqlıdır. Özün sırf belə deyək də həvəslisən, dostlarınla oturanda məsəl üçün adam maşından həvəs alır, düzdürmü? Sən də bundan həvəs almalısan, əgər məsələ olursa, yəni nədən motivasiya tapırsın, məndə də budur. Çünki mən bundan danışanda xoş oluram. Uşaqlar mənə falan deyirlər, ha bu yenilik mənə çox maraqlı gəlir. Nətər ki, maşında deyirlər, təzə şeylər çıxır. Eyni şey. Belə bir əlavə eləyim Rəşad. Ümumiyyətlə bu yeni başlayanlarda belə bir fikir olur ki, mən bütün günü oturum, bütün günü kod yazım. 24 saatda məlumat kod yazım. Bununla mən yaxşı mütəxəssis ola bilərəm. Yox. Yəni, həyat kod yazmaqdan ibarət deyil. Yaxşı developer olmağın yolunda yeri gələndə elə dostlarınla oturub yaxşı mənada yaxşı vaxt keçirməyin. Müəyyən elə
mən öz özünə vaxt ayırmağın, tez yüksəlməyə tələsməmək, yəni cəhd eləməmək, evet. Yəni bunların hamısına fikir vermək lazımdır. Hətta zəif bilə-bilə də əgər maddiyyatı görə hesablayırsınızsa, yüksək maddiyyata da gedib çıxa bilərsiniz əməkli olaraq, amma siz yaxşı mütəxəssis olmaya da yəni buna nail ola bilərsiniz. Yəni elə çevrədə də insanlar var. Yəni deyirəm də baxır burada məqsədə. Yəni mənə elə gəlir ki, əsas bu işi sevin, həvəslə eləyin. Bu özü sizə hörməti də kobud şəkildə deyim, hörməti də, maddiyyatı da özü sizə gətirəcək. Siz ondanıza qaçmayasınız. Yəni mən bunu praktikamda görürəm. Mən də bir kəlavə edeyim bu məsələ ilə bağlı. Burada ən başda mən dediyim kimi, əvvəlcə gərək istəyəsən. Yəni birinci məsələ budur ki, sizdə bu işə qarşı, peşəyə qarşı bir marağınız, həvəsiniz, istəyiniz olsun. Bu sabah dediyim kimi, maddiyyat da bir yerə qədər, Rəşad qardaşımızın dediyi kimi, sizə şirkətin verə biləcəyi maksimum bir əmək haqqı olacaq. Ondan sonrasını ala bilməyəcəksiniz. Ondan sonra sizə nə qalır? Yəni bu işi istəməyəndən sonra siz ya elə paslanıb qalacaqsınız müəyyən bir nöqtədə, oradan o tərəfə inkişaf eləməyəcəksiniz. Və yaxud da istəyirsinizsə, həvəsiniz varsa bu sahəyə, siz başlayacaqsınız inkişaf eləməyə, oxumağa, öyrənməyə, yeri gələcək məsəl üçün sahə dəyişəcəksiniz. Siz məsəl üçün bugün backend-sizsə, sabah gedib başqa frontend-ə yönələ bilərsiniz. Yəni bu bizim sahənin də ən üstün cəhəti odur ki, daim dəyişir və qolları həddindən artıq çoxdur. Yəni siz bugün burada frontend-də olsa, sabah keçib network bir programming eləyə bilərsiniz. Və yaxud da IoT-yə keçərsiniz. Keçərsiniz artificial intelligence-a. Yəni sahəsi çoxdur. Machine learning-lə məşğul olarsınız ki, onların hərəsinin yəni arxasına ən azı sizə bir 3 il, 5 il, yəni bu tipli sahənizi dəyişə-dəyişə bezmədən bu sahədə fəaliyyət göstərə bilərsiniz. Yəni sadəcə olaraq yəni bir belə də bir necə deyim? Bütün uğur qazanmış şəxslərin dediyi belə bir fikir var ki, yalnız sevdiyiniz işi görün, yəni sevdiyiniz işi görməsəniz uğur qazanmaq biraz çətin məsələdir. Turqay İsaq ya ikincidən sual verib, juniorlara hansı kitab məsləhət görərsiz konkret ad olaraq, konkret tiplərə, yəni ad olaraq hansı hamının məşhur dediyi və əksəriyyətin heç oxumadığı kitab Clean Code, eləmi? Yəni, hamı məsləhət görür, amma məsləhət görənlərin çoxsa o kitabı oxumayıb. Yox, Junior'a Clean Code'dan get başla, məncə Rəşad, nə dərəcədə düzgün olur? Yox, yox. Clean Code o kitabda olar. Deyirəm. Yəni, çünki kimə ki kitab tövsiyə eləyə deyəndə, mən də bir iki dənə, elə dünən birinə tövsiyə elədim, amma o Junior deyildi. Yəni ki, adamın üstündə Allah var. Yəni ki, o Sərxan, o səhv eləmədim. Də Junior'a dedim ki, Clean Code'u onu demədim. Dünən birinə tövsiyə eləmişəm. Yəni, ona görə indi sizin tövsiyəniz nə ola bilər, nə inə bilərlər? Yəni, dildən asılı olmadan, mən həmişə elə kitablar tövsiyə eləməyə üstünlük verirəm. Yəni, spesifik texnologiya ilə əlaqədar ayrı, amma bir adam juniordursa və ya bir şeydirsə, ondan əvvəl bir dildən asılı olmayan bəzən kitab və ya qaynaq tövsiyə eləmək daha yaxşı olur sanki. Daha geniş düşünə bilməsi üçün. Ya, kitab əslində demişdi, belə bayaq dediyimizin üstündə qalırdı. Məncə başqa dedikdə, yəni biri var advanced mövzular, yəni daha doğrusu senior mid level üçün olan kitablarda dedik, şey üçün də juniorlar üçün olan kitablarda dedik. Yəni hətta belə deyək də, indi 5-də qeyri professional səslənə bilər, amma mənim şəxsi nəzərim budur ki, yəni birinci mən video dərsdən başlayardım. İndi də elə eləyirəm. Yəni hər hansı bir şey, ümumi bir məlumatım yoxdursa, nəzəriyyə. Bəli, mən gedirəm video dərsdən baxıram. Yəni belə özümdə vizuallaşdırıram bəzi şeyləri. Amma Rəşad, onunla kifayətlənmirsən də. Mütləq də mütləq. Sonra qayıdır, sonra dediyim koddakı sonra kimi yox da. Yəni həqiqətən sonra qayıdır. Taba müraciət eləyir. Video dərsdən müəyyən biliklər əldə edir. Daşda ancaq quraşdıra bilirsən. O daşları tam düzmək. Canlı qardaşların göstərdiyi yaxşı videolar var. Hindistan'da da var. Hə, hello, hello. Onlara ilk növbədə açırsınız, birinci bir nəzərəniz yanına ki, tutaq ki, bu HTC WinForum, WinForum nədir? Ay, Docker, Docker, Docker nədir? Birinci baxırsınız ki, hə, vizual olaraq belə bir şeydir. Ondan sonra başlayıb daha dərindən. Birinci, yəni səthi yanaşır. Səthdən baxırsınız ki, bu nədir? Bir vizual olaraq sizə yaranır ki, hə, burada sayt deməli belə qurulur. Burada bu steplər keçilir. Sonra başlayırsınız onu daha dərindən incələməyə. Orxan Abbaslının bir dənə konkret dava eləyəcəksiniz Orxanla.
Deyir ki, fikrimcə .NET Core-un sürət baxımından inkişaf etdiriləcək, hələ biraz da işi var. Düzdür, bəli, müəyyən bəhsələrdə bəli. Yəni, Node.js-ə baxanda əlbəttə ki. Çünki deyir, benchmarklara baxsaq, görək ki, məsələn, Tech Empower-ın Web Framework testlərindən son rezultatlarında .NET Core sadəcə plain text responslarda birinci yerdədir. Bəli, məsələn, serialization-ın özünü də indi. Bəyək dediyim. Digər tiplərdə, məsələn, multi-query, JSON serialization və s. .NET Core-un ön sıraları tapmaq mümkün deyil hal-hazırda. Yəni, əslində, bu sözlərdən danışdın başda ki, yəni ki, .NET Core texnologiyası, necə deyərlər, gözü yumlu giriləcək texnologiya deyil. Yəni, mükəmməl bir texnologiya kimi düşünüb girməyin heç bir mənası. Bəli, bəli. Araşdırıb sonra. Mən belə deyim də, nə donladı? Bu .NET serializationda şey, bu serialization zamanı .NET Core-da nə zaman problem çıxır? Sizin geri qaytardığınız response və yaxud da request-in həcmi çox böyük olduqda. Mənfi kod olanda da. Yəni biz Azərbaycanda, yəni Azərbaycanda deyəndə, yəni bizim əsasən gördüyümüz iş nədir ki? Yəni hər kəs krut görür də. Yəni burada heç kim də gəlib demir ki, biz milyonlarla sətri bir dəfəyə göndəririk. Elə bir şey yoxdur. Yəni o boyda sətri Azərbaycanda mində bir olar da, yəni çox az adamda hər hansı bir nəsə problem və yaxud da bir məsələ olanda istifadə eləmiş olarlar. Onda da əgər çox belə vacibdirsə, gRPC ilə yeni texnologiya ilə gedib gRPC istifadə eləyə bilərsən. Yəni yoxsa sən krupda biznes 5 dənə sətir göndərirəm. Mən indi onun durub arxasına qovalamağım da bir adı yoxdur. Onda nə sətir. Yəni serialization orada 0.10 saniyə. Saniyədə olan, yəni proses deyə, mikro saniyələrdə olan prosesdə onun qovalamağın yəni adı yoxdur. Okey. Ondan sonra bu indi bir, siz buna istəsə cavab verməyə də bilərsiniz. Belə deyim, deyir ki, junior JavaScript developer minimum JavaScript-də nələri bilməlidir? Sərxan yəqin ki, funksiyaları Sərxan şeydir. Mikrofon bağlı Sərxan. Buyur, buyur, buyurun, buyurun. Hə, yəni ki, junior JavaScript developer minimum JavaScript-də nələri bilməlidir? Bunun bir siyahı deyə bir şey vermək olarmı? Yəni siyahı deyəndə mən belə izah gətirə bilərəm ki, JavaScript-də nələri nəzərdə tutur? Orada çox suallar var. Amma sırf JavaScript-in özünü bilməlidir. Burdan belə sual çıxa bilər ki, mən JavaScript-i backend-də yazmaq istəyirəm. Yəni JavaScript üzrə backend developer olmaq istəyirəm. Node öyrənməlidir. Burdan belə bir şey çıxa bilər ki, mən React-ı Angular-ı öyrənmək istəyirəm. Yəni bunlar artıq onun seçiminə qalmış bir şeydir. Amma məsələn, bugünkü günün son trendi olan Angular, React, bu texnologiyaların təməli nədir? JavaScript. Yəni, əsas JavaScript-in işləyişini bilməkdən bunları sadəcə olaraq framework-dir, çox asan şəkildə öyrənmək olar. Yəni, Rəşadın sözündə həqiqət var, orada bir qəliz bir məntiq, qəliz bir kod yoxdur. Nəticədə hər hansı bir framework-ün içində daha da asanlaşdırılmış JavaScript kodlarından istifadə edilir. Yəni, ilk növbədə JavaScript-in özünü. JavaScript-i backend-də işlətmək istəyirsən, Node.js-in özünü öyrənməlidir. İndi Rəhim Teymurov soruşub, deyir ki, C# 9-da 9-a münasibətiniz. C# 9-da proqramlaşdırma hansı istiqamətdə inkişaf edir? Birinci sualı bu. Ondan sonra ikinci sualında, yəni bu biraz texnikidir, o birisi deyil. Deyir ki, junior və junior mid arasındakı fərq, mid ilə senior arasındakı fərq nədir? Bu çox verilən suallardır adətən. Bir də ki, senior developer ola bilmək üçün minimal yaş deyə bir şey var və ya olmalıdır mı? Sərxan, mikrofon yenə bağlıdır. Kimsə cavab edəcək. Mən istəsəz o qardaşın ən sonuncu sualına cavab vermək istəyirəm. O yaş məsələsi ilə bağlı. Bu yenə öz başımdan gəlmiş hadisəndən danışacağım. Mən vaxtı ikən yəni belə gəldim, işlədiyim yerdə dedim ki, bəs maaş artımı falan söhbəti oldu. Dedilər ki, yox da belə maaş artımı bura qədərdir, gəl sənə vəzifə verək. Dedim, onu da verin də, bu senior vəzifəsini verin gəlsin də. Medal kimdədirsə verin, alın. Verin, bura yaxamıza da, bunu görək nə olan şeydir.
Onu da dediler ki, kardeş, sen ona yaşın çatmır. Yani ben bu söhbetten bir yana bir 3-4-3 falan yaşın oldu. Çatmır dedi. Ha, 23 falan ya. Bana dediler ki, sana senior vermek için senin yaşın çatmır. Savadın zaman yerinde. Yani ama ne kadar olmalıymış? Ama yaşın çatmır. Ha, dediler yaşın çatmır. Yok, yo, ne kadar olmalıymış? Yani ne bileyim valla. Dediler 23 yaşın var, sana düşmür dedim. Hiç de Allah razı olsun. Bu ben de işten ben de işten çıktım kardeş. Yani gördüm ya, bu böyle adamlarla alınmırlar. Bence Rahim indi benim köyüne terebelerimdendi. Çok necə deyirlər, gördüğüm bir nadir belə deyir, sönmeyen həvəsi olan terebelerden biridir. Ona göre onu da belki haradasa deyiblər ki, sənin de yaş həddi var burada, seniorlukta yaş həddi var. Ona göre seni senior götürebilmirik. Birinci sualda ne şey deyə bilərsiniz? Məsələn, C-Sharp 9'da münasibətiniz. Yəni, C-Sharp'ın bundan sonraki inkişaf trajektoriyası necə olacaq? Əslində, bayaq Sərxan ona bir mənada cavab verdi deyəsən, core texnologiyasından ki, artıq .NET platforması yavaş-yavaş aradan qaldırılmaq yox, daha fərqli bir yöne gedəcək yəqin ki. Bəli, yəni biz siz nətər? Hal-hazırdakı vəziyyətdə .NET Core gəlib deyə .NET Framework artıq Microsoft dəstək vermir, heç bir anlayış yoxdur. Prosta hal-hazırdakı Microsoft'un yanaşması budur. Hal-hazırda .NET Framework'a support verilir və mən bildiyim qədərindən .NET Core 5-dən artıq bu ayrımlar olmayacaq, birləşdirəcək, vahid bir modul olacaq. Belə deyim. Bəli, yəni indi cari versiyası 3.1-ni səhvləmirəmsə, növbəti 3.2 olmayacaq, orada .NET 5 olacaq. O sual veren yoldaşın düzdür de, praktikasını deyim, yaşını və yaxud da təcrübəsini bilmirəm nə dərəcədə. Prosta belə bir cavab verim. Bu son zamanlarda belə olur. Tutaq ki, Visual Studio çıxır 2019 və yaxud da mən hal-hazırda işlədirəm 2017. Tez təzə çıxıbsa, yəni mən prosta studiyonu ideni misal çəkdim da, bu texnologiyaya da aiddir. Bu saat bunu öyrənməsəm nəsə olarmı? Və yaxud da sən köhnədə şaxda, köhnədə sən nə isə hələ tam öyrənib sənin işinə yaramır mı? Yəni tam öyrənib necə deyim, bitirmisənmi ki, test yeniyə cəhd edirsən? Yəni yeni yaxşıdır. Mən də tərəfdarıyam, yeninin tərəfdarıyam. Uşaqlar da bilir ki, işdə həmişə onu tətbiq edirik. Amma dediyim kimi də hələ bir əlinizdə olanın alətin tam bir işlədin bilin, ondan sonra bu yeniyə də cəhd edir. Yəni tez yenini bilməməklə o demək deyil ki, siz pis proqramçısınız və ya da siz bu saat geridə qaldınız. Yəni bu yanaşma da düzgün bir yanaşma deyil. Yəni C# 8 çıxdı deyən tez orada switch pattern var. Tez orada null məsələsi gətirib, tez interfeysin içində bir metod yaza bilərik. Ay aman, düyünə kimi yox idi, yazmırdıq mı? Mən bu mənada bir dənə nümunə verim. İndi əslində Sərxan, o Rəhimi mən tanıdım. Tanımıram. Yəni üzr istəyirəm, o mən bilmirəm. Yox, şey deyil. Yəni Rəhim tanıdığım üçün sırf o Rəhim təzə texnologiya sənin dediyin ki, elə qaçan biri deyil. Yəni sadəcə yəni ki, o mənim bir yanaşmam var da. Türkiyədə freelance işləyəndə bir dənə bir yerdə işlədiyimiz bir dənə dostum var idi. O dövrdə baxıram ki, bu həm özü dizaynerdir. Özü dizayn edir. Və çox həqiqətən multifunctional bir adam idi. Özü dizayn edir. Ondan sonra özü fontu yazır, özü back-i yazır. Bu sadəcə development tərəfdədir. Ondan sonra yəni özü gitara çalır, gitara düzəldir, mahnı yazır, kaset çıxardır, foto çəkir, nə bilim, shutterstock-da hər tərəfli bir adamdır. Super. Onu istifadə elədiyi, mən o dövrdə Adobe-un məhsullarına dəhşət həvəsim var da, yəni xəstəsiyəm, gedib Adobe üçün, Adobe fanıyam, gedib eventlər keçirirəm Adobe üçün yəni. Bütün lansmanlarına, təzə versiyalarına gedib özümü cırıram ki, get CS6 işlədi, nə bilim, neynə. Bir dəfə getdim onun şeyinə baxdım. Hələ mən CS6 işlədirəm. Orada deyirəm ki, CS6-dakı təzə funksiyanı görmüşsünüz. Bombadır, belə elə deyirəm. Ondan sonra getdim, baxdım ki, bu adam məndən çox təcrübəlidir. CS2 istifadə edir. Photoshop-da nə isə kəsib. Deyirəm ki, onda da deyirəm, hocam, niyə də bu təzə texnologiya var? Deyir, qardaş, mənim istədiyimi bu ilə rahat edirəm də. Mən niyə özümü dağıdım ki, təzə, onda görə CS6 ilə mən elədiyimdən fərqli bir şey deyəcəm. O Cemil Maz'ın sözü var, mənim hesab makinəsində bir şey olur mu? Olmaz deyib, o həmişə hesablayacaq yəni.
O moda gəlib biraz. Tamam müəllim, mən də istəyirəm o qardaşın C# 9 ilə bağlı olan sualına bir cavab verim. C# 9-da 9 və bundan sonra da C# 8-də elə 9-da belə elə güclü yeni dəyişikliklər gəlmir də. Gələn dəyişikliklər nədir? Maksimum sintaksisi biraz rahatlaşdırılır. Rahat yazmağınıza meyilli olan şeydir. Məsəl üçün operatorlar gəlir ki, nullable operator. Biz onu tutaq ki, if ilə yazırdıq. C#7 2-dən gəlib, 8-dən gəlib məncə. Artıq yəni sualla yoxlayırsan və ya hətta 0-2 sual tutursan. Yəni bu tip dəyişiklikdə o nə bir performansda elə bir irəliləyiş sağlamır onsuz da belə düşünürəm ki, nə də yəni belə güclü bir fərqi yoxdur. Sadəcə olaraq rahatlaşdırıb da sintaksis gündə olan dəyişiklik. Bilirsiniz necədir, necə yanaşma, belə bir yanaşma deyim. Fərqi yoxdur, köhnə versiyada işləyirik, təzə versiyada işləyirik. Bizə bir tapşırıq gəlib ki, məsələn, bir modul gəlib ki, ora ödəniş sistemi qoşacağıq. Yəni biz ora bugünkü gün deyək ki, bir yerdən ödəniş sistemi qoşacağıq. Proqramist olaraq ora biz hal-hazırda bir yerə qoşulacaq ödəniş sistemi kimi baxıb yanaşırıqsa, məsələn, bu düzgün bir yanaşma deyil. Bu istər olsun .NET Core, istər olsun .NET Framework, istər olsun PHP və yaxud da Yəni bunun köhnə təzəsi bu önəmli deyil bu saat bizim üçün. Əsas odur ki, biz bu qoyulan tapşırığı necə yanaşacağıq? Çünki müştərinin istəyi, tələbi bugün bir ödəniş sisteminə qoşulmalıdır. Sabah ikinci, bürsün üçüncü. Biz orada elə yanaşma eləməliyik ki, yəni necə deyim, əlaqəli işi C#-dan da, əlaqəli işi əlaqəli klasta yazacaq. Yəni biz strategiyamızı tam düzgün qoymalıyıq. Yəni dediyim kimi də yeni texnologiya çıxdı, C# 9-da bu gəldi. Bu saat o yeni başlayanlar üçün və yaxud da elə başlamayan, orta səviyyədə olanlar üçün. Bunlar açığı mənim üçün çox da maraqlı bir şey deyil. Əsas odur ki, mənə verilən tapşırığa mən necə və yaxud da hansı oxuduğum solid principle və patternlərdən yanaşaraq necə rahat kod yazım ki, müştəridən ikinci, üçüncü istək gələndə mən iflərdən oranı doldurmayım, daha yaxşı bir kod yazaraq daha bir nəsə məhsul çıxardım ortaya. Yəni bu maraqlı olmalıdır öyrənənlər üçün. Pərviz yazıb yenə Qazizadə. Rəşad müəllim, Rəşad sənə yazıb. İki, birinci sual odur ki, birinci sualım sənədir. Özün nə vaxtdan sonra professional developer kimi hissətdin deyir. Olarma cavab verim. İkinci də bu şeydir də, davam edir. Deyir ki, professional hiss edə bilmirsən mi ümumiyyətdən? Belə bir maraqlı sual verir. Bəli, onun biraz tarifçəsindən danışım. Kimin pərvizi? Mən indiyə qədər şirkətdə senior developer kimi işləyirdim. Bir dəfə şirkətdə təzə işçi gəldi. Bəs bizim müdür gəldi. Hamın bir-bir tanıdır. Mən tanıdı dedi bizim şirkət. Yox, birinci daha doğrusu o bir uşaqlardan başladı. O həmin Pərvizə dedi ki, bu da bizim senior developerdir. Deyəndə mən özümü arxitekt hiss elədim. Və onun sualın cavabı odur. Professionallığımı, yəni o Rafael mən bizim müəllim müdür ona deyəndən sonra ki, bu şeydir. Senior developerdir. Ondan sonra dedim ki, mən %90 şey olmuşam. Arxitekt. Yaşın çatırdı əsas məsələ o. Yəni ay sağ ol, yaşın çatırdı. Ondan sonra Nicat soruşub Hacıyev, deyir ki, salam, öyrənmə sürətini necə artıra bilərik? Ümumiyyətlə, hər hansı bir müddətdən sonra müəyyən levelə çatmamışıqsa, özümüzdə öyrənmə metodunu filan sorğulamalıyam mı? Belə bir müddət varmı? Məsələn, deyək ki, əslində biraz maraqlı sualdır ki, mən bir müddət try elədim öyrənməyə, 3 ay, 5 ay, nə bilim, indi nə qədərdirsə bu artıq. Elə bir müddət varmı? Ona da gördüm ki, nəsə ortaya çıxara bilmirəm. Bu da qeyri-müəyyən sualdır əslində. Nəsə ortaya çıxara bilmək deyilən bir şey. Belə bir müddət varmı? İkinci sualım isə hər hansı bir texnologiyada müəyyən səviyyəyə çatdıqdan sonra. Bu müəyyən səviyyə yenə mənim üçün sual işarətidir. Yəni, müəyyən səviyyə, Rəşada görə müəyyən səviyyə ayrı bir şeydir. Mənə görə müəyyən səviyyə ayrı bir şeydir. O da var. Çatdıqdan sonra yeni çıxan və ya başqa maraqlı gələn fərqli texnologiyaya gələcəkdə keçid etmək istəsə böyük maneələrlə qarşılaşar mı? AI və s. sahəyə. AI sahəsi tamam machine learning və ya iki, məsələn, Rəşad müəllim, mən bu sualı biraz daha çəkeyim də. Senior yaşın çatır seniorsa, yəni ki, pagon da veriblər. Pagon da veriblər. Bundan sonra sən machine learning-ə və ya AI sahəsinə keçsən
sənin qabağında nəsə nə maniyə çıxa bilər, misal üçün. Əslində necə? Belə deyim də müəllim. O bugünkü gündə yenə götürsək, tək söhbət machine learning-dən getmir. Network programming-ə də keçsəm, game development-da da keçsəm belə, məndə maneələr təbii ki olacaqdır. Yəni məsələn mən maneəni belə deyim, əgər mən C# Java-ya keçidim, daha mənim üçün rahatdır. Nəyə ki mən artificial intelligence-ə, machine learning dediyimiz və yaxud da ki image processing, computer vision-ə keçməyim, mənim üçün daha çətindir. Çünki o köklü şəkildə məndən başqa biliklər tələb eləyir. Riyaziyyatın bölmələrini tələb eləyir. Bəli. Məsələn, yeri gələndə. Nə bilim, başqa nə biliklər tələb eləyir. O artıq... Belə sahə ola bilər ki... Bu nəyə oxşuyur? Biz mən Azərbaycanda, məsələn, bir neçə nəfərdən də gəlir, deyir ki, mən data scientist olmaq istəyirəm. Deyir ki, Python öyrənim, gedim data scientist olum. Yəni, bu yəni, bir şey yanaşma var ki, mən əgər Python və ya R öyrənmişəmsə, deməli, mən istənilən yerə mən data scientist deyə, data analitik deyə mən CV göndərə bilərəm. Yəni, bu qədər biraz research eləmədən nəyisə öyrənmək. AI-dan, machine learning-də eyni şeydir məncə. Bəli, bir dənə belə bir misal deyək də. Elə bir, mən yazı yazmağı bilirəm, hərfləri bilirəm, düzdürmü? İndi mənim kitab yazmağımla yazı yazmağım arasında əslində biraz köhlü bir fərq var da. Yəni, sən yazı yazmaq ağrı şeydirsə, o eyni qayda. Yəni, sən sintaksis bilirsən. Bilirsən ki, belə eləyə bilərsən. Amma ki, yazdığın fizika üçün başqa biliklər tələb edirsən. Yəni? Bu, əslində, buna yaxın bir belə deyilir, təşbih. Yəni, bu tip bir şeydir bu. Bir dənə Nicad Hidayətzadə bir dənə bir maraqlı sual xoşuma gəldi. Dedi ki, C# Microsoft-un deyillər. Hər hansı başqa bir şirkətlərdən birinin dili olsaydı, indi hansı səviyyədə olardı? Dəyişərdim sizdə. Bəlkə də olmaz. Məncə də olmazdı yəni. Yəni Microsoft-un yanaşmasını mən elə çox şeyləmirəm. Həm sevirəm, həm sevmirəm. Yəni ki, Microsoft əvvəlcədən indi son dönəmlərdə biz open source-u sevirik, biz open source-la qardaşıq deməyə başlayıb məcburən. Yəni görür ki, qardaş olmasa çox pis düşmən qazanacaqdı istər-istəməz. Yəni, o bir dənə söz var, deyir, düşmənimi, deyir, dostluğu yaxın saxla, düşmənimi daha yaxın saxla. İndi Microsoft da o məntiqlə gedir ki, düşmənini biraz daha yaxın saxlasın görək, orada nə eləyə bilir. İndi, o qəşək sualda məsələn, mənə ona verəcək cavabım yoxdur. Onun zarafatı. Yəni, məncə də, mənim də yoxdur. Yəni, maraqlı sualdır ki, Microsoft-un olmasaydı, məsələ nə olardı yəni? Bilmirəm. Ən gözəl cavab. Yəni, indi suallar qutardım, maşallah, xeyri suallar varmış. Bu arada 2 saatdir mən sizi həbs eləmişəm sən demə bura. İndi son olaraq bir toparlasaq, son məsləhətlərimiz deyək, son tövsiyələrimizi də verək, ondan sonra necə deyək, daha da çox yormayım sizi. Kim, axırıncı bir 2-3 kəlmə təzə başlayanlara, nə bilim, hal-hazırda başlayıb mid-senior olmaq istəyənlərə, yaşı çatanlara ən azından. Yaşı çatanlara. Məsələn, tövsiyəniz varsa onları da alın, mümkünsə. Mənim bir dənə tövsiyəm, oxumadan mümkün deyil, oxumaq lazım. Başqa yol yoxdur buna. Sistemli oxumaq. Tətbiq eləmək lazımdır. Yəni, tətbiq eləmədiyi müddətcə, yəni sən yazdığın kodda xəta çıxmayınca, və sən onu araşdırıb tapmayınca, yəni sən öyrənməyin biraz çətin olur. Yəni biz özümüz də bu dəqiqə məsəl üçün yəni yazdığımız kodun hamısı işləmir ki bir dəfə. Yazırıq, xəta çıxır, düzəldirik. Elə demə. Da, yandırma. Adətən, bir kodumuzda harcısı orada indi 2 ildə bir dəfə, 3 ildə bir dəfə, yəni elə şeylər. Amma atdan işləyir. Bu da çox nadir hallarda. Elə belə, o da xırda-xırda. Fərdiniz oldu, yəni Sərxandan məndə oldu. Fayda olmaq yerə bilir, orada. İstifadə olmaq proqramlarda başlıq xəta çıxmır, heç var. Amma zarafat bir yana bir qısa qeyd kimi demək istəyərdim ümumiyyətlə. Google-da axtarış eləməyi öyrən, bunu da deyirə. O heç. Amma yəni hər zaman məncə, yəni bir tərəfi daha yaxşı bilən, yəni bir tərəf dedim ya front, ya backend, ya DevOps, yəni bir tərəfi yaxşı bilən və digərlərində orta səviyyədə sahib olan
bir developer olmaq lazımdır. Yəni backend və frontu hərəsindən yarımçıq bilən bir developer olmağa yəni can atmayın. Hər şey bu saat öyrənməyə develop proqramlaşdırma sahəsində nə ömür çatar, nə gün çatar. Çünki inkişaf dəhşətli və daim oxumalıyıq. Bir şey bilin, o bir şeyi daha əla bilin. Yəni onda daha dəyərli developer olasınız. Mənim fikrimcə belədir. Mən bir dənə də əlavə eləmək istəyirəm əlim. Bu əsas məsələdir. Yəni ən yaxşı üsullardan biri də, yəni Pərviz bəyəx dedi, Stack Overflow-da uşaqlar kod axtarmayın, biraz sözləri də oxumaq lazımdır. Yəni kommentləri oxuyun. Bir dənə, onun bir dənə kəpsi var idi. Deyir ki, Stack Overflow-da mən ancaq Fox-dan ki, mən bunu götürüm. Məlim, orada bir yaxşı bir şey var. Bütün məqalələrdə falan gəlirlər, komment yazırlar. Shut up, show me your code. Əsas o yaşıl var. Yaşıl rəngi oldu, bəsdir. Belə, həqiqətən dostlar, həqiqətən yoldaşlar, yaşı çatanlar, çatmayanlar, seniorlar, midlər, juniorlar, beginnerlər, hamımız əgər çoxdur ki, vaxt ayırdınız. Sizin üçün deməm, o izləyənlər sizin yaşınız keçibmiş, siz qocalmışsınız. Yəni, sizdə bir şey demək olmaz. Həqiqətən vaxt ayırdığınız üçün çox sağ olun. Mingəçevirdən iştirak eləyənlər, Bakıdan iştirak eləyənlər. Həqiqətən çox sağ olun vaxt ayırdığınız üçün. Mənim özüm üçün, mən indi Rəşadı bir müddət tanıyıram. Sərxanı elə burada tanıdım, Pərvizi də burada tanıdım. Nə yaxşı ki, tanımışam. Həqiqətən, necə deyərlər, bundan sonra juniorları sizə göndərib sizdən feedback alacağım ki, görüm, söylürəm ya, söylürəm. Yəni. İnşallah yaxşı olur. Necəm görək, məndə necə alınır. Çox sağ olun, iştirak elədiyiniz üçün izləyənlər də, həm Zoom-da, həm Facebook-da izləyənlər də çox sağ olunsunlar ki, izlədilər. Hələlik, gecəniz xeyrə qalsın. Oldu. Çox sağ olun. Təşəkkürlər. Sağ olun. Çox sağ olun.